Salam, sabahınız xeyir olsun. Televiziyamızın tamaşaçıları, yeni bir sabah açıldı, yeni bir başlanğıcdır. Bu başlanğıcda hər kəsə uğurlar arzu edirik. Və biz də öz verilişimizə başladıq. Mən də özümüzə, kollektivimizə uğurlar arzu edirəm ki, 2 saat yarımlıq verilişimizdə işimiz uğurlu və tamaşaçılar tərəfindən baxımlı olsun əlbəttə ki. Gemimə görə təşəkkür etmək istəyirəm birinci növbədə Mum Butik mağazasına, hansı ki yerləşir Heydər Əliyev Prospekti 110 ünvanında. Universamın qarşısı, istədiyiniz libasları əlbəttə ki əldə edə bilərsiniz. Bugünkü libasım da çox rahat bir libasdır. İnanıram ki, hər şey əhval-ruhiyyə əl olacaq. Təşəkkür edirəm Mum Butik, çox sağ olun. Və verilişimizin birinci saatının qonaqları hazırdır. Biz başlamışıqsa, demək onlar da studiyamızdadır və mövzu nədir deyə yəqin ki, anonslardan xəbəriniz var, amma yenə də mən məlumat vermək istəyirəm. Ailədə övladın sənət seçimi, gələcəyi ailədən asılıdır, yoxsa öz seçimlərini etsə övladlar daha yaxşı olar? Bu suallar demək olar ki, bir çox ailələri düşündürür. Sonra problemlər yaranır. Məsəl üçün, ailədə övlad istədiyi sənədin arxasınca getmək istəyir, amma valideyn onu başqa yerə yönləndirir. Uğursuzluqla nəticələnəndə isə əlbəttə ki, ailə və övlad arasında narazıçılıqlar baş verir. Amma bəzi ailələrdə var ki, orada hər kəs ailədə başçıların, belə deyək, atanın, babanın, ananın, nənənin davamçıları olurlar. Bugün verilişimizin birinci saatında ailədəki sənətin davamçısı olan bir xanım gəlir. Eyni zamanda o xanımın valideyni burada olacaq. Mən vaxtı itirmədən istəyərdim ki, elə qonaqlarımı dəvət edək. Görək, ailə seçiminə mi buraxmaq lazımdır sənət seçimini? Ailənin daha doğrusu istəyinə görə mi sənət seçilək daha uğurlu alınar? Yoxsa yox. Bütün bunlar haqqında siz birinci saatımızda xəbərdar olacaqsınız. İndi isə qonaqlarımızı dəvət etmək istəyirəm. Azərbaycan Aikido Federasiyasının Gəncə Regional Şöbəsinin rəhbəri 4-cü Dan Qara Kəmər Ustası ata gəlir bura, Ramil Yusifov. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, Ramil bəy. Və studiyamızın digər qonağı isə əlbəttə ki, Ramil bəyin qız övladıdır, amma çox maraqlı bir sənətə sahibdir, belə deyəcəm. Kombat Jiu-Jitsu döyüş növü üzrə dünya çempionudur. Fidan Yusifova gəlir, xoş gəlir, səfa gətirir. Salam, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Buyurun. Bəli, bugün valideyndən övlada keçən sənət haqqında danışacağıq. Hal-hazırda qonaqlarımızı da görürsünüz studiyada. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Rami bəy, necəsiz? Çox sağ olun. Yaxşı olun həmişə Fidan xanım. Siz necəsiz? Atanızla bərabər şəkildə bir neçə dəfə efirlərimizdə olmuşsunuz. Amma bugün xüsusilə sizin belə deyək, sənət seçiminizdən danışacaq. Atanızın sizin həyatında olan rolundan danışacaq. Və mövzumuz da artıq hər kəsə bəllidir. O necə deyərlər ki, övlad valideynin şah əsəridir. Ramil bəy, siz özünüz üçün əsər yaradırsınız, yoxsa onun gələcəyini sadəcə parlaq görmək istədiyiniz üçün bu sənəti seçməsini istəmirsiniz? Əvvəla, sabahınız xeyir olsun. Sabahınız xeyir, xoş gəlmişsiniz. Deməli, belə bir şey var da, uşaq evdə ən çox da, mən deyim, atıya bağlı olur və... Uşaq yox. Qız övladı xüsusilə ataya bağlı olur. Yəni, bunu bir çox qız ataları da dilə gətirir. Qızların özünə də sual verəndə ki, ailə üzvləri arasında atanı mı çox istəyirsən, yoxsa ananı mı çox istəyirsən? Bəli, ayrı seçkilik salınmasın deyə ikisini də söylür, amma qızlar həmişə ataya bağlı olurlar. Bəli, tamamilə düz deyirsiniz. Mənim 3 evladım var. Maşallah olsun. Allah bütün balaları saxlasın. Amin. 2 qızım, 1 oğlum var. Düzdə, oğlum böyükdür, amma... Görürsünüz ki, idmanda, yəni qızım idmanı seçdi. Çünki, yəni mən də deyim, həm də ki, o təbii cəhətdən yaxınlıq, o irs deyirlər də insanda. Xasiyyət, xarakteri də bənzir. Qızınızın sizə çox gözəl. Tamamilə xarakteri də bənzir və o da hər gün gözünü açanda əlbəttə ki, məni idmanda gördü. Demək olar ki, mən bu qızımın uşaqlığını əlindən almışam, yəni... Balaca vaxtından bunu aparıb... Hətta elə düşünürsünüz. Yəni, nə tər uşaqlığını? Bu idman zallarında keçirdik uşaqlığını da, yəni belə deyək.
Və belə deyir, sizin sözünüzü balından kəsirəm. Gəlin görə Fidan xanım belə düşünür, yoxsa yox. Fidan xanım, atanız deyir ki, o uşaqlıq dövrünü daha çox idman zallarında keçirib. Yəni, sanki bu dediyi zamanda bir balaca peşmançılıq hissi də keçirdi Ramil bəy, yəni sizin atanız. Siz nə düşünürsünüz bu haqda? Mən belə düşünmürəm, həqiqətən. Mənim uşaqlığımdan gözəlikləri idi, yəni bu idmanı yaxşı ki də seçmişəm. Yəni o uşaqlıq illərinizi heç də idman zallarında keçirdiyiniz üçün siz peşman deyilsiniz. Hey, peşman deyilmiş. Yəni ata bu haqda fikirləşməsin. Hə, fikirləşməsin. Bu da bir etiraf oldu da belə deyək. Bəli, yox, tamamilə düzdür. Bilirsiniz, məsələn mənim oğlum da məşğul olurdu bir müddət. Amma müəyyən yaşa çatanda gördüm ki, yəni bu istəmir. Yəni onda istək yoxdur. Ona görə onu məcbur eləmədim. Yəni o başqa sahəni seçdi. Amma məsələn, Fidanın məşqləri apardıqca gördüm onda tamamilə həvəs. Mən özüm öz sənətimi çox sevirəm, həqiqətən. Çünki idmana çox bağlı insanam. O da o hiss elədim ki, onda da o var da, o nətər deyək, gendən mi deyim, qandan mı keçib. O gendən, qandan əlavə, indi siz dediniz ki, mənim 3 övladım var, böyük oğlum məsəl üçün biraz getdi, sonra gördüm marağı yoxdur. İnsanın bir də canında olmalıdır da, özündə sevgi olmalıdır. Özündə sevgi olmasa çətin ki, o hətta seçdiyi o işdə uğur da qazansın. Maşallah, qızın adını çəkəndə ki, çempiondur. Yəni, qarşımızda çempion əyləşir. Bəli, uzun illərin nəticəsidir də, o uşaqlıqdan yenə deyil. Özü dünya çempionu. Bəli, yox, həqiqətən... Hal aldı, təbriklər. Qız üçün çox çətindir. Əslində, çox ağır döyüş növüdür özü də, mən sizə deyim ki, bu kombat sürücüsü ağır döyüş sənətlərindən biridir. Orada vuruşmaq var, güləşmək var. Qadın üçün də çətindir də bu. Bəli, Ramil bəy, siz bunu bilə-bilə, yəni qızınız üçün bir tərəddüd etmədinizmi, narahatçılıq keçirmədinizmi, qızımı döyüş ruhunda böyütməyin, yəni? Əslində, mən buna belə deyim də, indi deyəcəm, mən buna bir qız kimi baxmadım. Oğlan deyir, o aslanın erkəyi kişisi olmur, həqiqət var reallıqda. Yəni, mən ona elə baxmadım, ancaq öz davamçım kimi istədim mənim evlatlarımdan bir dənəsi oldu. Şükür Allaha bu günə. Mən deyim ki, zalda bu dəqiqə, yəni idman, bizim idman zalında məndən sonra fidandır. Yəni, həm köməksiz kimi, həm kömək eləyir, həm məşqlərə keçmək. Mən olmayanda məşqləri, məsəl üçün, məndə yaşlı qrupda var hətta. 60 yaşında, 50 yaşında məşq olanlar var. Onlara da dərsi fidan keçir. Yəni, o qədər təcrübəsizlik var. Ümumiyyətlə nə düşünürsünüz? Valideyn övladın peşə seçiminə qarışmalıdır, yoxsa yox? Mən belə bir şey deyim, istiqamət verməlidir əslində. Yəni, qarışmağı belədir ki, müəyyən yaş dövrüdür var da. Ola bilər, o gənc olanda düşünmür, ola bilər, bəlkə də heç istiqamət... Doğru düşünmür, səhv addım ata bilər. Valideyn yəni yönətməlidir deyir. Ancaq yönətməlidir, məcbur eləmək yox, yönətməlidir. Məcbur eləmək yox, yönətməlidir. Çünki xarici ölkələrə nəzər salsaq, bizim ölkəmizdən fərqli olaraq orada rahat seçim verirlər. Övladlara ki, istədiyi yaşdan sonra təkdə yaşaya bilər. Bax, məsəl üçün, siz icazə verərsiniz sizin övladınız, tək yaşasın. Yox, mən istəmərəm. Çünki bizdə, bəlkə deyim, o mentalitet də ona yol vermir. Məsələn, uşaqlıq, belə deyək, gənclik yaşları ilə bir yaşdır ki, 18-19-20 yaş biz də olmuşuq da. Məsələn, biz bu günlərim o düşüncəni fikirləşəndə zəif görürük. Məsələn üçün, ona biz seçimi buraxsaq, bəlkə də haradasa səhvə yol verə bilər həyatında. O qədər də elə səhvlərə yol verənlər var ki, nəzarət eləmək lazımdır. Tam azadlığa buraxmaq yox. Mən deyim, bəlkə yarıya-yarı eləmək olar. Yəni, biraz azadlıq verib, amma nəzarətdə saxlamaq ki, o insan çaşmasın, istiqaməti düz geçsin, təkan versin. Yəni, belə olmalıdır əslində. Yəni, mən bir şey dedim, əslində evlatlar atıya, anıya baxıb stimul almalıdırlar. Onların peşəsindən, onların... Görürsünüz, ən çox... Bir də o söz var ki, övlad ailənin güzgüsüdür. Tamamilə düz. Yəni, o sizi necə görəcəksə, həyatda atdığı adımlar da sizə uyğun şəkildə atılacaqdır. Həqiqət elə. Ona görə də valideyn hər zaman övladına dəstək olmalıdır. Mütləq dəstək də olmalıdır, nəzarət də olmalıdır. Nəzarət mütləq olmalıdır. Yox, nəzarət mütləq olmalıdır. Fidan, nəzarət mütləq olmalıdır, hə? Bax, olur ki, bizim ailələrdə valideynlər övladın, tutaq ki, indi sənin neçə yaşın var, bilmirəm. 17 yaşım var. 17 yaşım var. İşimizə çox qarışırlar. Bu narahatçılıq verir, yoxsa yox? Gözü cataya bir dənə baxdı. Arada. Hə? Arada. Arada. Hansı hallarda? Əgər efirimizdə bu deyiləsidirsə, de. Yəni, elə bir hal... Mən deyim olar. Aha, deyin. Mən geyim tərzində ən çox, yəni, nə tər geyim tərzində?
mən istəmişəm ki fidan həmişə oğlan kimi geyinsin. Yəni fikrim elə olub, açığını desə. Bəs niyə? Bax bu xanım da axı qız övladıdır. Niyə bunu kişi bəlkə, kimi yetişdirirsiniz? Mən bəlkə bunu o idmanla məşğul ola bilər. Onda siz geyim tərzini dəyişərək siz onun xasiyyətinə, xarakterinə təsir göstərmiş ola bilərsiniz. Bilirsiniz nə tələb? Mən bəlkə idmanla bağlıdır ona görə. Mən istəyirəm həmişə bunu idmançı kimi belə güclü oğlan kimi görürüm. Bəlkə də fikrimdə elədir. Yəni indi mən öz fikrimi söyləyirəm də. Məsələn bu tutaq toylara gedəndə və yaxud bir yerə gedəndə mayanı çatmır belə deyək. Amma görüntü sizə çatmır. Həqiqətən görüntü çatmır. Heç elə görmə fikrində də deyiləm. Yəni bax indi burada hər şey deyirsiniz ki, məsəl üçün mən istəyirəm fidan toya gedəndə də belə getsin. Bəli. Mən istəyirəm evdən işə gedəndə də belə getsin. Bu sizin mən istəyirəm sözləri. Bəs fidana narahatçılıq vermir? Ancaq siz istəyirsiniz axı. Bəlkə gəlin görək özündən soracaq. Fidan sən nə istəyirsən? Hə? Yox, narahatçılıq vermir. Yəni özüm də istədiyim kimi. Arada anam qarışır. Yəni belə biraz qız kimi geyin. Ana qarışır. Hə, aha. Yəni biraz qıza oxşar, sonra papa orada. Nənəsi qarışır axı. Nənə qarışır ki, yəni biraz qız kimi geyinməsin. Mən də yəni papan yanında yox, qıraqda deyirlər onu. Amma sən bu həyatdan məmnunsan. Məmnunam. Bugün Fidan xanım atasının davamçısıdır. Özdə atasının belə istədiyi kimi bir davamçıdır. Çox maraqlı gəlir ki, Ramil bəy, hansı ailələrdə peşə davamçısı olur? Mən deyim, belə deyək də, məsəl üçün, uşaqlıqda mən, məsəl üçün, atam polis işçisi olub mənim o vaxtlar, yəni. Aha. Və yaxud, məsəl üçün, mənim qohumlarımdan polis, məsəl üçün, evə gələrdi. Mən həmişə həvəs olardı ki, mən də onun papağını götürüm, başıma qoyum ki, gələcəkdə polis olum. Biraz, belə deyim də, stimul verici bir, məsələn, idmanın özü biraz şöhrətli bir sənətdir, kariyerə qurmaq olur, güclü sənətdir, insan özünü güclü hiss edir. Məsələn, evlatlar ən çox idmana, məsələn, istəyər ki, öz atasına baxsın, idmançıdırsa idmançı olsun. Həkimlik, məsələn, olur ki, baxırsınız ki, məsəl üçün, o evdə onu təbliğ eləməkdən də asıldır. Bəli. Ola bilər ki, Allah o qədər, məsəl üçün, sənətçi var ki, məsələn, seçmir o evladı. İyiyənir uşaq, məsəl üçün, baxır ki, belə şeylər də olur. İndi valla o baxır insanın özündən asılı olan bir şeydir. Yəni. İndi Fidan xanım Aikido-nu bir sənət olaraq seçib də, artıq bundan da davam eləyəcək, yoxsa Fidan, fikrini dəyişə Aikido, bilər sonra? Yox, fikrini yəqin ki, bundan sonra karyerasında belə quracaqdır, idmanla quracaqdır mütləq. Yəni elə də fikrimiz var. Çünki bugünə kim gəlibsə bundan belə də getməlidir. Allahın köməkli ilə mənim də fikrim odur ki, Fidan karyerasını idmanla qursun, indi gələcəkdə fikirlərimiz. Amma Fidan, sizin başqa bir istəyiniz də var. Bəlkə onu da deyəsiniz. Fasilə zamanı biz sizinlə söhbət etdik və indi də söylədiniz ki, uşaq vaxtı məndə bir həvəs var idi. Qohumlardan kimsə polis idi. Onun papağını başıma qoyurdum. Amma bugünkü gün siz polis deyilsiniz. Belə başa düşdük ki, fasilə zamanı dediyiniz sözdən də ki, Fidanın polis olmağını istəyirsiniz. Öz uşaqlıq arzunuzu qızınızın üzərində yəni həyata keçirirsiniz. Özüm indi bu dəqiqə hal-hazırda polis yəni işçilərinə dərs verirəm, məşqlər keçirəm. Polis olmasam da elə polislərin içində olam. Yəni o mən ondan fəxr eləyirəm ki, yəni onları öyrədirəm bu döyüş sənətini. Nə gözəl, əlbəttə ki. Hə, borcumuzdur da. Fidana inşallah fikrimiz elə polis olmaqdır. Gələcəkdə sirrinizi açdım üzürlü sayın yəni. Bəli. Bu gözəl birdir. Çünki bəli, qadın həm də Fidan əlbəxə döyüş deyirlər də, bu özünü müdafiəni çox gözəl bacarır. İnşallah gələcəkdə qismət olarsa Fidan da polis olar, bizim polislərlə məşğul olar. Qadın polislərimiz bugün çoxalır. Gəldisə bilirsiniz bəli, ki, yəni ehtiyac da var. İndi onu həyat göstərəcək. İndi hələ ki idmanına davam eləyir. Bilirsiniz ki, həm də Fidan dünya çempionu olmağı böyük bir nailiyyətdir, o da böyük bir əziyyətdir. Valla o, mən bu idmanın içindəyəm, onun o çempion olmaq vaxtı, Ukraynada çempion oldu. 2019-da oldu. O, mən istəyərəm ki, bütün valideynlərə o sevinci Allah təala bəxş eləsin ki, yəni o boyda əziyyətin, onun uşaqlıqdan bugünə kimi tatam indirlərdi, onun üstündə onu çırpılmağı, döyülməyi, vuruşmağı, bu nəticəni əldə eləmək mənim üçün dünyada ən böyük bir mükafat idi. Yəni, bunu əldə elədi, sevindirdi. İndi bundan sonra da yəqin ki, davam olar. İndi bilirsiniz bu xəstəliklə bağlı, hər yerdə idmanlar bağlı. Amma inşallah açılar, yenə karyerasını davam eləyər. Amma Fidan isə bax formadan salmamışıq. Mənlə bu arabar həmişə durur, qaçır, məşqlərini eləyir.
Yani bir gün dayanmadık biz bu müddətdə. Çünkü Allah. Yani filan idman formasındadır hələ ki. Biraz istəyərdim ki, məşğul olduğu idman növü ilə bağlı özü məlumat versin Fidan. Məsləhət görürmü ki, onu kimi qızlar da məhz bu idman növünə maraq göstərsinlər? Və niyə? Mən həm Aikido, həm Jiu-Jitsu ilə məşğulam uşaqlıqdan bəri. Jiu 12 ildir ki, məşğulam döyüş növlərlə. Yəni, Aikidonu bütün insanlara həqiqətən, kiçikdən böyüyə qədər bütün qadın, yaşlı, hamıya məsləhət görürəm. Eyni cürcüsünlə. İndi qadın yaşlı deyirsən orada, yəqin ki bir yaş həddi var da, hansı yaşdan başlamaq lazımdır, sonra tutaq ki biri gəldi 40 yaşında öyrəşə bilərmi bu idman növünə, öyrəşdirmək mümkün mü? Çox gözəl sualdır bu. Aikido yeganə döyüş sənətidir ki, orada yaş həddi yox. Yəni neçə yaşın olur məşğul ola bilərsiz. Bir Yapon alim var, onun gözəl bir sözü var, deyir, ilk hansı yaşda ilk işə başlayırsansa, o sağ uğur gətirəcək. İstər 50 yaşın olsun, istər 60 yaşın. Düzdür. Başqa növlər biraz ağır növlərdir. Amma sırf Aikido döyüş sənətində yaş həddi yoxdur. Yeganə döyüş. Qadın kişi yoxdur. Çünki orada rəqibin öz gücünü özünə istifadə eləmək var. Orada bizim məsəl üçün o razminka hərəkətləri tamam fərqlidir. Bizdə məsələn nəfəs hərəkətləri var ki, məsələn bədəndə olan ağciyar tutaq ki, dizdə duzların ərinməsidir, sinir sistemlərinin təmizlənməsidir. Bu bir elmdir, belə deyək. Biraz elə onun fəlsəfəsindən də danışsanız çox gözəl olar. Deməli, Aikido 20-ci əsrin ortalarında Yaponiyada Morihei Ueshiba tərəfindən yaradılıbdır. Və 1942-ci ildə öz adını tapmışdı. Yəni, Azərbaycana 1990-cı ildə Fərhad müəllim tərəfindən gətirilibdir. Hal-hazırda Azərbaycan Aikido Federasiyasına rəhbərlik edir. Və mənim müəllimimdir. Mən onu da qeyd eləmək istəyirəm. Mən öncə mənim müəllimim Rəsul müəllimə təşəkkür edirəm. O hal-hazırda Bakı şəhərində yaşayır. Mən birinci onun tələbəsi olmuşam. Elə Kombat Cücüsü Federasiyasının rəhbəridir. Və Fərhad Məhməd öz müəllimlərimə təşəkkür eləmək istəyirəm. Yəni ki, bu yolla mənə gətirib. Aikido sözün mənası ay qarmoniya deməkdir. Ki, enerji do yol deməkdir. Harmoniyana enerjinin yolu. İndi baxın, bunun dərinliyinə. Çünki, məsəl üçün, başqa növlərdə var sərbəst yol, əllə nəyəğin yolu. Amma burada sırf harmoniyana enerjidən gedir söhbət. Yəni, mənası da çox dərindir. Və 1997-ci ildən Gəncə şəhərində Aikido var. Və bugün də, bugünə kimi də çox gözəl inkişaf eləmişdir. Yaşdı bizdə, məsələn, uşaq qrupları. Gənclərdən ibarət, yaşlı qruplar. Maraq çoxdur mu bu idman növünə? Valla bir müddət çətin oldu. Çünki bu idman... Yeni başlanğıc ərəfələrini deyirsiniz. Çünki biraz insanlara gec çatırdı. Ki, nətər olur, qarab bir şalvar giyinlər, insan belə eləyir, yıxılır, belə eləyir. Amma sonradan sonra insanlar maraqlandıqca gördülər ki, tamam, fərqli bir döyüş sənətidir. Belə deyək, yaşamağın sirridir. Və bizim məsələn, mənim zalımda çoxluq təşkil. Yəni, həmişə uşaqlar, gənclər, hətta yaşlı qrup məndə var ki, 60 yaşında, 65 yaşında qadınlar məşğul olurlar bizdə, yəni indi açıqdır, amma belə də. Yəni, mən də məşğul ola bilərəm. Əlbəttə ki, əlbəttə ki. Baxın, Aikido yox. Aikido rəqibin... Biraz kənardan baxan belə avvan baxır da ona görə. Həm baxanda biraz qorxulu görsənir. Aikidonun yarasının gözəl bir sözü var, deyir, dəniz də qıraqdan çox sakit görsənir, amma girirsiniz sinə hər şeyə başa çıxırsınız, onun burulanına düşəndə. Aikido nə qədər rəqib sizin gücünüz az olsa da, rəqibin gücünü özünə qarşı istifadə eləmək var. Rəqibin gücünü özünə qarşı istifadə etmək. Mən sizə bir göbut mənada başa salım. Məsələn, biz uşaq vaxtı kəndirdə atmalar zadlar oynuyurduq. Yəqin ki, siz də görürsünüz. Məsələn, bir oradan da artır, biri buradan. O tərəf buraxanda, bu tərəf yıxılır. Bu bir fizika qanunudur. Yəni, öz gücünü özünə istifadə edir. Burada fəndləri istifadə edəndə rəqibin öz gücünü özünə qarşı istifadə edirsiniz. Çox maraqlı idman növü deyiniz. Çox maraqlıdır və bugün dünyada, bütün dünyada mühafizə orqanlarının adı, ondan sonra polisdir, yüz strukturlardır. Bax, belə Aikido döyüş sənətini, dərslərini keçirlər. Çünki çox asanlıqla insanları, məsəl üçün, bıçaqdan qorunmadır, müdafiə sistemini öyrədir. Və bundan başqa da yaşlı nəsil, mən məsələn, seminarlarda dünyanın çox yerində olmuşam, festivallarda olmuşam seminarlarda. Məsələn, Oluf ki, mən, bizdə belə bir söz var, məşqə başlamamışdan o niqayışmaz Yapon sözüdür. Özümü sahə etibar edirəm, gəlin birbirimizə zədə verməyək, belə bir söz. Məsələn, ma o sözü arxadan deyirlər, sonunda baxmışam, ən azından 90 yaşında adamdır qabamda duran adam.
kör da gördüm, yani şikast insanlar da gördüm. Yani bu növdən hər kəs məşğul ola bilər. Yeganə döyüş növüdür, yarışı yoxdur. Yani yarış yoxdur. Aikido'da yarış yoxdur. Seminarlar var, festivallar var, uşaqlar arasında kəmər dərəcələri var. Yarış yoxdur. O da niyə? Hücum məqsədi daşımır, müdafiə xarakteri daşır. Yani burada hücum yoxdur. Dəyməmə, dəyməyimsə. Yani, baxın, siz dediniz ki, rəqibin öz gücünü özünə qarşı istifadə edir də bu idman növündə. Yəni belə məşğul olursunuz, belə döyüşürsünüz. Bəs onda belə çıxır ki, mənə güc lazım deyil, yoxsa necə? Yox, güc lazımdır. O yani insan o fiziki gücü olmalıdır. Yəni nədən gedir söhbət? Məsələn, o səni itələyəndə sən onun öz gücündən istifadə edib. Həm sənin gücündə istifadə olunur, amma onun daha öz gücünü özünə qarşı istifadə edirsən. Yəni bir boşluq yanar, dəngəsini pozursan. Onda belə çıxır ki, burada taktikalar filan çoxdur. Texnikalar çoxdur. Ümumiyyətlə texnikalar çoxdur, fəndlər çoxdur. Bütün tutuşlardan, bütün zərbələrdən, bütün bıçaq zərbələrindən. Yəni bunu indi burada izah eləmək olmur. Yəni indi o zal şəraitində. Yəni həm də bir gözəl bir döyüş sənətidir. Yəni burada mən deyim ki, yarış olmadığından mehribançılıq var. Bir-birinə səmimiyyət var. Baxın onun gözəlliyinə, bunun fəlsəfəsinə. Mən bayaq sizə dedim, bir-birimizlə başlayanda məşqlərə, bizimizə deyirik, Yapon sözü də onu iqayışmaz. Özümü sağa etibar edirəm. Qutarandan sonra deyirik, arigato gozaimasu. Yəni, təşəkkür edirik. Yəni, burada bir mədəniyyət var, burada bir musiqi fəlsəfə. Musiqi də var mı bu idman növündə? Yox, əslində burada bir sakitçilik. Siz elə danışdınız ki, mən bu dəqiqə onu beynimdə canlandırmışam. Sanki hal-hazırda bir musiqi də var və siz bu aikido ilə məşğul olursunuz. Mən bildim sizin nəyə görə deyirsiniz. İndi o musiqi, o sakit musiqilər, zatlar, belə şeylər olur. Amma... Və yaxud da ki, coşdurucu. Yox, bizdə elə şey yoxdur. Çünki burada bizim məşqlərdə tam sakitçilik olmalıdır. Yəni, o bu idman, bu döyüş sənəti, bunu, məsələn, var ki, idman, mahnı qoyurlar, insan ruhlanır, amma bizdə ikisində nə qədər sakitçilik olsa o qədər, çünki o dərs keçilən vaxtda uşaqların diqqətidir, qulaq asmağıdır. Siz burada ən çox, məsələn, fiziki gücdən başqa düşüncə də çox vacib şərtlərdən biridir. Bunu öyrənmək çox çətindir. Ona görə aikido döyüş növünün mütəxəssislər çox az-az olur. Bizdə məsələn bir şey də var ki, bizdə dərəcə deyilən bir şey var, bayaq siz qeyd edirsiniz, 4-cüdən, 5-cüdən, 6-cüdən dan dərəcələri, ustalıq dərəcəsidir. Məsələn, yaşa dolduqca onlara da verirlər o dərəcəni. Məsələn, mən seminarlarında olmuşam, 80 yaşında ustaların seminarlarında olduğum. Məsələn, 60 yaşında, 70 yaşında biz dərsləri ondan alırdıq. O, mən bilmirəm, sizin yəqin ki, məlumatınız olar, o dünya ulduzu var, Steven Seagal. Aha, bəli. Məsələn, o aikido ustasıdır, o da yaxşı ustalardan biridir. Mən İki dəfə onun seminarlarında iştirak eləmişəm. Nə gözəl. Moskva şəhərində oldum, Bakıda gələndə oldu. Yəni, nə demək istəyirəm, o dərsləri onlardan almışıq. Tamam bir fərqli bir döyüş sənət. O, mən deyim, bir okeandı içində girəndə insan ləzzət alır. Bəli, bu arada çox yaxşı oldu ki, biraz da biz aikido döyüş növü haqqında məlumatlı olduq və özdə sanki mən burada, necə deyim, həmin abu havanı yaşadım kimi hiss elədim siz danışdığınız zaman. Fasiliyə keçid alaq, davam edəcəyik. Bəli, gördüyünüz kimi bu sabah verilişi davam edir və bilirsiniz ki, biz verilişimizin birinci saatında hər zaman mətbəx rubrikamız var ki, mətbəx rubrikasında Gülər xanımın təqdimatında fərqli-fərqli təamların hazırlanma qaydasını təqdim edirik. Bugünsə qarışqa tortunun hazırlanmasından, reseptindən xəbərdar olacaqsınız. Keçid alaq, sujetimizi təqdim edək. Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bugünləri sizin üçün qarışqa yuvası tortunu hazırlayaq. Əvvəlcə xəmir hazırladığımız qaba un əlavə edirik, 4 stakan un və kərə yağı əlavə edirik, 200 qram bir kənarda saxlayırıq. 2 ədəd yumurta üzərinə 1 stakan şəkər tozu, 1 paket qabartma, 1 paket vanil əlavə edirəm, 150 qram xamadan istifadə etmişəm. Mən bunu ayrıca qarışdırıram, belə daha sevirəm və əlavə edirəm həmin unla yağın içərisinə, yağı əlimizlə unun içərisində əvvəlcədən əridirik və başlayırıq qarışdırmağa. Artıq əlimizlə də biraz xəmiri yoğurduq və qoyuruq onu soyducuya, soyducuda 1 saat saxlayırıq. Bu arada kremi hazırlayırıq, 200 qram kərə yağın üzərinə 400 qram bişmiş
qatlaşdırılmış süd əlavə edirik və yaxşıca mikserindən çalırıq. Bir saat keçdi, xəmirimizi soyuducudan çıxartdıq və rəndəliyirik soba listimizin içərisinə, sobada bişiririk. Mənə bu üsul daha rahatdır, siz istərsəz ət maşınından keçirdə bilərsiniz. Və artıq bişdi, əlimizlə xırdalayırıq qoruqlarımızı. Bu şəkildə krem üzərinə əlavə edirik. Əlimlə rahat olduğu üçün belə qarışdırdım. Zövqə görə isə 150 qram qozdan istifadə etmişəm. Əlimizlə qabın içərisinə tam sıxırıq. Mən onu qeyd edeyim ki, əvvəlcədən qabın içərisində qarışqa yuvamı düzəltdim, sonra 4-5 saat soyuducuda saxladım. Artıq soyuducudan çıxardıqdan sonra üzərini zövqə görə bəzəyirəm. Siz istəsəz şokoladdan da istifadə edə bilərsiniz. Bişirən hər kəsə indidən nış olsun söyləyirəm. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Mən söylədim ki, qarışqa tortu bu yox, qarışqa yuvasının tortuymuş. Şirniyyat hazırladı. Gülər xanım, təşəkkür edirik, çox sağ olsun. Maraqlı görsənirdi, yəqin ki, dadı da əl olar. Gülər xanımın mətbəxindən xəbərdar olmaq istəyirsinizsə, gülər.mətbəx. İnstagram səhifəsi, YouTube səhifəsi daxil olub resepləri öyrənə bilərsiniz. Təşəkkür edirik, Gülər xanım, çox sağ olun. Və bu arada mən Fidan qızımızdan soruşdum ki, bəs evdə belə biş-düşlər edirsənmi, anaya kömək edirsənmi? Görəsən, maraqlıdır da tamaşaçılar üçün. İdmançı qız nə cavab verər? Heç bir əlaqəm yoxdur, inanın. Mətbəxin yolunu tanıyırsan, yoxsa yox? Arada girirəm özüm üçün. Arada girirsən. Yeməyə girir girirlər. Ki, ana deyir ki, sən girməsən ondan yaxşıdır. Düzdür. Hə? Bax, səni indi idmanla məşğul olursan, bunu başa düşdük. Nə vadar edir ki, sən girmirsən ora? Heç bir şey aslında. Sadəcə sən xasiyyətlə, xarakterinə uyğun mu deyil, ona görə yoxsa necə? Yəni, ancaq... Bəs düşünmürsən ki, gələcəkdə bu sənə lazım olacaq, bir özüm-özümə nəsə bişirməliyəm, öyrənməliyəm? Gələcəkdə öyrənəm. Gələcəkdə, o gələcək nə vaxt gələcək? İdmandan gəlir yorulur. Ata nə vaxt icazə versə, onu da gələcək. Onda. Ay, sağ ol. İdmansın iş idmanıdır. Bu həqiqətən yani. Hə, nə vaxt aç qalacaq, aç qalacaq. Yeməyə bir şey tapmayan da bir şey bir hər hazır. O ne deyir, o alada el olur. Özü özünü, yəni... Bu arada lazım. Yəqin ki, qidalarınıza diqqət edirsiniz. Yox, mütləq, əlbəttə ki, çox vacib şərtlərdən biridir. Deməli, qida birinci şərtdir. Çünki idmançı üçün həm çəkinin artmasıdır, həm formada qalmaq üçün onlara əməl eləmək lazımdır, təbii ki, elə onsuz olmaz. Yəni, necə qidalanırsınız? Fərqi varmı? Bizdən sizin fərqiniz nədir? Necə qidalanırsınız? Valla, mən deyim, bəlkə, yəni, mən onu heç ardan yox, özümüz nətər vərdiş eləmişik, elə də qidalanır. Məsələn, mən 10 ildən çoxdur, mən çörək yemirəm. Elə siz deməmişdən hal-hazırda mənə dedilər ki, bəs 10 ildir çörək yemir. Hə, çörək yemirəm, 10 ildən çoxdur. Vabşi, çörənin əlaqəm belə kəsilib. Sonra, nə bilim, mən səhərlər neçə vaxtlardır yemək yemirəm. Çünki mən səhər... O da belə çıxır ki, maşallah, Ramil bəy, yəqin ki, bu sözü, iltifatı sizə eləyə bilərəm də. Yəni, çox cavan görsənirsiniz, belə duruşunuz filan, bu çörək yeməməkdən mi irəli gəlir? Bu, bəlkə də idmandandır. Çünki mən məşğul olduğum növlər, belə deyək də, insanı bir yaşadan bir növdür. Bilirsiniz, mən həm də həvəskar qaçışçıyam. Yəni, Gəncə şəhərində uzun məsafə qaçışlarına qatırılan, məsələn, yarışlarda çox olmuşam. Və 2019-da da İstanbul marafonunu qaçdım 42 kilometr məsafəni dayanmadan. O qaçışlardır, ondan sonra qidalardır, aikidona məşğul olmağımdır, cücücüsünə məşğul olmaq. Yəni, həyatımı belə deyək də, insan idmanla məşğul olunda onda negatif heç nə ola bilmir. Məsələn, belə deyək, o insanda acı tər deyirlər də, o xoşa gəlməz şeylər idmanla məşğul olunda insanı tərk edir. Atır. O dəqiqliyə, stresdir, nervidən uzaq olur insan. Məsələn, çox yarışlara gedirsən, seminarlara gedirsən, insanda tamamilə başqa auralar yanar. Yəni, yaşamaq sirrini tapırsan, belə deyək. Deyir, əsl qələbə insanın özünün üzərində çaldığı qələbədir. Ən böyük titulodur. Gəlin, onu bacarasan. İdman da çətindir, amma disiplindir, qayda qanundur. Onu tələb, insan gələk öz-özünə tələb eləsin. Məsələn, təmbəllik eləməyəsən, insan öz-özünün komandiri olmalıdır idmançı. Səhər dur, əmir ver, get, qaç, gəl məşqin elə, qidalanmağına. Yəni, əgər özündə o qayda qanunu tapdınsa, deməli, yaşayırsan.
yaş sadəcə bir rəqəmdir. Yəni say olaraq gedir. Amma özünü hansı yaşda hiss edirsən, deməli o qədər yaşın var. Bəli, ruhunuz gəncdir, dan da. Bəli. Deməli belə, Ramil bəyin 3 övladı var. İkisi qız, biri oğlan. Oğlan özü sənətini seçdi artıq, yoxsa necə? Bəli, seçdi. Oğlum kompüter sənətindədir. Yəni belə o işlərlə məşğul olur. Qızınızın biri Fidan xanım, biri də hələ balacadır. Biri də balacadır. Neçə yaşı var dediniz? Neçə yaşı var? Necə? Aa! Neçə yaşı var? 9 yaşı var. 9 yaşı var. Niyə bilmirsiniz? Ya biraz. Yadın. 9 yaşı var. Şahın yaşı yadından çıxdı. O da bacısına baxıb stimul alır. Yəni istəyir idmançı olsun. O da idmançı. İstəyir bacısını keçsin. Sizə baxmır ki səhvən, yəni siz sözlərinizə. Mailə gəlir. Bacısına baxır hələ ki, aha. Çünki o istəyir, məsələn, Fidan çempion olanda o da istəyirdi nəsə əldə eləsin. Hı-hı. Məsələn, 11 dəfə qaçış yarışına apardım mən, hı-hı, Gürcüstanda, orada qaçdı, medal aldı. Hı-hı. Həvəslidir, çox həvəslidir, mən idmançı olacam. Yəni, olacaq, fikir, yəni bu qəti sizin fikriniz mən deyil də? Mən, yox, əslində mənim fikrimdir. Əslində mənim fikrimdir. İstəyərəm o da idmançı olsun. İstəyərsiniz o da idmançı olsun. Amma mən bunu niyə vurğuladım ki, bir oğlan, iki qız. Belə başa düşdük ki, ailədə qızı valideynlər daha yaxşı idarə edə bilir, onun hansı sənətə sahiblənə biləcəyinə valideyn qərara verə bilir, nəinki oğlana. Düz, çünki qıza nəzarət, hı-hı, ümumiyyətcə bizdə mentalitet də belədir ki, qızlara nəzarət çoxdur, həqiqət belədir. Yəni özünüz də bilirsiniz bunu. Biz niyə bu mentalitetlə gedirik, Ramil bəy? Valla mən... Axı dövrümüz dəyişibdir, biz başqa bir haqlısınız, dövrdə yaşayırıq. Dövrümüz dəyişsə də kökümüz başqadır da, yəni o bizə nə tər qoyub dədə babadan elə də gedirik, amma təbii ki, biraz dəyişiklik var, yəni bu söz yoxdur, amma nəzarət həmişə olmalıdır. Çox maraqlıdır ki, bu mentalitet sözü də qadın mövzusuna toxunduğumuz zaman tez mentalitet gəlir. Bu kişilərə aid mentalitetimiz yoxdur. Yox, kişilərə də aid. Nə mentalitet var məsələn? Valla bilmirəm. Maraqlıdır. Onu qadınlar daha yaxşı görür. Bilmirsinizsə demək yoxdur da. Yəqin ki. Amma qadın mövzusuna toxunanda birinci növbədə insanın sözü nə olur? Axı bizim mentalitetimiz var, elə şey olar. Amma kişilərdə yoxdur bu. Bilirdin Fidan, yoxsa yox? İndi öyrəndim. İndi öyrəndin. İndi biraz da nədən danışaq? Fidan xanımın qazandığı uğurlardan danışaq. Qarşındakı bölmüsüz deyəsən, atanın medalları yoxsa, aha, sənin medalların yoxsa hamısı səninkidir? Yox, bu mənim qaçışda olan medallarımdır. Hı-hı. O Fidanın, yəni biz medalların əslində hamısını gətirməmişik. Amma əlbəttə ki, bir, indi bir, vacib indi olanlarını mı gətirmişsiniz? Vacib olanları, vacib olanlar. İndi o vacib olanlar hansılardır sənin üçün yadından çıxmayacaq? Belə uğur qazandığın, hansı ki fəxr edirsən o medalların hər biri ilə, bu ayrı məsələ, amma bugün seçib gətirmisənsə, demək onların sənin həyatında önəmi tamam başqadır. Biraz danış görək. Bu birinci olan Braziski Jiu-Jitsu-dandır. Biraz mən sözdə kəsirəm, Fidan başqa növlərdən də idman yarışlarında iştirak edib. Məsələn, o Braziski Jiu-Jitsu deyilər, orada da məsəl üçün nəticələri var. Cido yarışlarında iştirak edib, orada da nəticələri var. Belə deyək də, el idmanın çox növlərində iştirak edib, yaxşı nəticələri var. O medalların da ən mailə gəlir ikinci medalı onun yaddaşında. İndi özü gəl onda bir özündən alaq fikirlərini. O ikinci medalın nə xatirəsi var, nə üçün dedi ata? İkinci medal 2019-cu ildə, oktyabr ayında, Ukraynada, Kiyev şəhərində keçilən 9-cu dünya çempionatının medalıdır. Yəni, bunun üstündə həqiqətən də çox əziyyət var. Bu da kubokudur. Bu Bakıda keçirilən respublika yarışları, beynəlxalq turnirlər, Jiu-Jitsu-dan International Festival 2019-cu ildə, o da Jiu-Jitsu-dandır. Bu qarışıqdır, sən medaldır, papan qaçış medaldır. Nə qarışıb bir günə? Bir qarışıqdır, papan qaçış medaldır bu da. Aha. Yəni, ən yadda qalan o ikinci medaldır. Ən yadda qalan ikincidir. O, kimlə yarışırdın bəs? Nə ilə yadında qalıb? Necə yadda qalıb? Niyə çox əziyyət çəkdin? Digərlərindən fərqli oldu bu yarış? Çünki həm başqa ölkədə idi, həm də ki, yəni bildiyim öz həm yerləmə Azərbaycan deyildi yarışdığım insanlar. Ukraynalı idi. Neçə nəfərlə yarışdın ki bir yarışda? 3 nəfərlə. Rəqibi məsələn çox olub, amma elə olub ki, orada məsəl üçün yarışdan imtina edənlər də olur. Çünki baxırlar, çəkinirlər. Qarşı tərəfə baxıb, orada imtina etmək olur. Elə şeylər var. Slovakiya idi, Ukraynalı idi, bir də Qazax idi, Qazaxıstanlı idi. Hansı ölkələrdə olmuşsan? Bir dənə Ukraynada yoxsa? Ukraynada olmuşam, Türkiyədə çox olmuşam.
Rusya doğmuşam. Hansı ülkeler daha çox Aikido ile məşğul olurlar? Ümumiyyətcə bu dəqiqə ən çox Aikido Fransada inkişaf edib. Mərkəzi Yaponiyadır, amma Fransada çox kütlə məşğul olur. Yəni minlərlə insanların həyat tərzinə çevrilib. İnsanlar işdən gələn kimi sumkasını götürüb yaşdı, ailəlikcə məşğul olur. Bizim Bakı şəhərində ailəlikcə məşğul olanlar var. Necə? Ailəlikcə. Uşaqlar zal bizdə məsələn orada aşağıda uşaqlar üçün gətirirlər, uşaqlar ora girir məşqə. Qadınların zalı başqadır. Kişilərinki başqa. Ailəlikcə bir vaxtı gəlin məşq olub gedirlər bu belə. Bizdə də var ailəlikcə məşq. Məsələn məndə bir ad da çəkirəm Azad dayı deyirik biz ona. Ağsaqqaldır. Bu dəqiqə 60-a yaxın yaşı var. O adam iki uşağını mənim yanıma məşqə gətirdi vaxtilə. Elə oldu ki uşaqları məşq idmanı buraxdılar, özü davam elədi. Gəldi qara kəmər ustasına kimi çatdı həmin adam. Maşallah. Təbrik edirik. Davam edirik Ramil bəy. Qızımız onsuz da ki Fidan xanım necə deyim, özünü medalları ilə nümayiş etdirir, sənəti ilə nümayiş etdirir. Baxıram ki elə çox danışmaqla darası deyəsən yoxdur həqiqətən. Bizim ümumiyyətlə marağımızı cəlb eləyən bir məqam da var ki, gün ərzində siz idmanla nə qədər məşğul olursunuz və yaxud da ki bax bu idman növünə insanları necə cəlb eləyirsiniz? Bu haqda bir məlumat verin. Mən deyim gün ərzində biz iki dəfə belə hər səhər tezdəndən bizdə o belə normadır. Yəni mən ən azından bir 10-15 kilometr azı yəni qaçıb. Bax indi Gəncədən hara qaçırsınız? Hardan bizim gözəl bilirsiniz Gəncə Heydərəli parkımız var. Hə, orada qaçırsınız. Orada hə, məsələn məndə saatım var ki, o kilometrazı ölçürdə o hər şeyi verir. Məsələn biz yəni o yenə deyirəm həvəskar qaçıcı kimi qaçıram. Yəni sən keçən ayda 500 kilometr keçən ay yol qaçmışdım. Bilirsiniz bu medallar da yəni mənim də ən yaddaşımda qalan medallardan biri bu İstanbul marafonu qaçmaqdır. O çox çətin qaçış oldu. Çox yəni mən deyim ki 42 kilometr məsafəni qət eləmək çox çətin bir şeydir. İnsanın bədəndə hər şey qutarır. Yəni o qədər çətindir. Bəli. Və axşamlar da mən yeriyə bilmirəm normal şəkildə siz maşallah qaçırsınız. Vərdişdir də normaldır, vərdiş. Axşamlar da məşqlərimiz yəni fidan formadan düşməmək üçün mən fidanla bərabər yəni atabala kimiz bir yerdə məşq eləyirik. Həm vuruşuruq, həm güləşirik, nə bilim, bax belə. Belə-belə də həyat gedir, davam edir. Həyat gedir, elə gündəlik bizim həyat tərzimiz budur. Təbii ki, mən lazım olanda da məşqlərimi gedib keçirəm, indi bizim hələkər bağlıdır. Polislərlə məşğulluq, yəni dövlət orqanlarla belə. Belə. Sonra mən söylədim ki, bəs necə maraq cəlb eləyirsiniz insanları? Ümumiyyətcə, bayaq da dedim, biraz qabaqlar məsəl üçün Aikido çatmırdı insanlara. Amma indi cəlb eləməyimiz belədir də. Valla, insanlar gəlir, baxır, götürür, göz görəni götürür. Çünki valideyn görür, dəstlərimiz nətərdir. Məsələn, indi sosial şəbəkələri var, məsələn, baxırlar, görürlər, paylaşırıq. Həvəsə gəlirlər, həm də insanlar oxuyur. Mən istəyirəm, mənim yanıma gələn tələbələr immini, döyüş sənətini, yəni, nətər deyim, ondan məlumatı olan insanlar gəlsin də. İndi çox adam məsələn elə vaxt gətirir, bilmir nəyə gətirir. Elə bilər ya güləşdi, bu ya başqa bir növdür. Amma axır vaxtlar məsələn kim ki gətirirdi, o Aikidoya gətirirdi. Yəni ondan məlumatı var idi ki, mən hansı döyüş sənətindən məşğulam. Məsələn, kombat cücüsü döyüş növünə gətirənlər. Məsələn, məndə orada uşaqlardan da çox rezultat verib dərəcələri olan, yer tutan uşaqlarım, tələbələrim var. Aikidodan kəmər dərəcələri olan tələbələrim var. Və bildiyiniz kimi bizdə də müharibə oldu, biz qalib gəldik, şükürlər olsun bu günə. Bizim zalın, bizim məktəbin yetirmələri var idi ki, onlardan məsələn şəhid olanlar oldu. Mən xüsusən də, mənim ən yaxın dostum var idi məsəl üçün, həqiqətən mən belə deyim də, qəhrəman igid, yaxın dostlarımdan biri, həm də bu idmanla da məşğul olurdu, evlatlar da məşğul olurdu. Mayor Maşiyev Asəf, Allah ona qəni-qəni rəhmət eləsin, onun ruhunun qarşısında baş əyirik. Ailəsinə səbir diləyirik və mənim bir talih tələbəm də şəhid oldu və bir tələbəm də qəhrəmancasına vuruşub qazi oldu ruhin. Çünki onun da haqda çox danışmaq olar, həqiqətən çox danışmaq olar. Onlar həm zalda öz tərbiyələrini göstərdilər, həm idmanda yaxşı nəticələri var idi. Bugün də Qarabağ döyüşlərində öz sözlərini dedilər. Bəli. Yenə şəhid olanlara rəhmət eləsin, qazilərə Allah kömək olsun, orada iştirak edənlərin hamısına can sağlığı. Bəli, doğru söylüyorsunuz. Amma bununla da qalib gəldi, şükürlər olsun bugünə də əsas olub.
Hər zaman biz də sizə, əlbəttə ki, övladlarınıza, sizə uğurlar arzu edirik. Və demək olar ki, birinci saatımızı yekunlaşdırmaq üzrəyik. Həqiqətən bu ailə tanışlığı oldu da, sizin Bəli. Ailənizlə bir qədər yaxından biz tanış olmuş olduq. Nəticə olaraq siz deyirsiniz ki, övladları valideynlər yönləndirsə, daha yaxşı gələcəkləri ola bilər, uğur qazana bilər. Bəli. Belə başa düşür. Mən bəli fikrim elədir. Çünki amma evladın özü öz peşəsini seçib və ona təkan vermək məqsədindən dedim. Ola bilər ki səhv yolu seçib ona belə olmasa, amma yəni fikrim elədir. Əslində bəs bundan ailələrə nə demək istəyirsiniz? Valla mən ailələrə demək istəyirəm valideynlərə. Bu barədə nə demək istəyərdim? Bəli, bəli. Yox, nəzarət eləsinlər evladlarına bu günlərim. Həqiqətən o reallıqdır. Çünki bir də seçdiyi sənətdən də çox şey asılıdır, elə deyilmi Ramil bəy? Əsas məsələ mən onu demək istədim ki, seçdiyi sənətdən çox şey asılıdır. Əgər məsələn mənim oğlum kompüterin dalında vaxtı ilə oturanda mən ona manisi törədirdim. Yəni bunu da realdır amma ona görə amma bu gün görürəm ki, yox o peşəni seçib gözəl də gedir o şeysə. Amma orada nailiyyəti var mı, uğuru var mı? Bugün, məsəl üçün qazanc əldə edə bilirmi? Özünü sənətdə tapa bilib? Bəli, tapa bilibdi, qazancı da əldə edib. Və ona görə də sizdə narahatçılıq keçirmişsiniz. Yəni bəlkə qabaqlar elə fikirləşmirdim ki, sənin gözün xarab olacaq, nə bilim bu olacaq, o olacaq, belə nə eləyəcək, idmanla məşğul ol, mən indi elə yaşamışam ona görə. Amma baxdım ki, yox o bu günlərim o peşəni seçdi, ondan qazancı da var. Onun həvəsi də var, hətta irəli getmək istəyir, bax belə. Fidan xanım arzularınız? Kimə? Kimə? Özünüz üçün, gələcəyiniz üçün. Yəni, nə istəyirsiniz? Hansı arzularınız var? Onu bu efir vasitəsilə söyləyə bilərsiniz? Daha da yüksəyə qalmaq istəyirəm. Yəni, papamın sənətini davam elətdirmək istəyirəm. İnşallah da, yəni, arzuma getdikcə daha da yaxınlaşıram. Hamıya da buradan öz arzularının arxasınıza getmək diləyirəm. Yəni, bu sənin arzun oldu da. Bəli. Atan o qədər, deyək ki, sənə bu sənəti sevdirdi ki, bu sənin arzuna çevrildi. Bəli. Heç də peşman deyilsən. Deyiləm. Və buradan sənin həm yaşıtlarına, yəni o sözü rahatlıqla deyə bilərsənmi ki, valideynlər sizi yönləndirməyə icazə verin, məsələn. Bəlkə də sən müəyyən yaş dövründə olanda, nə qədər məşğul olsan da, amma bunu sənət olaraq seçəcəyin heç ağlına belə gəlməzdi. Hə? Hə, düzdür. Nə düzdür? Yox, insanlara nə düzdür? Yəni, valideynin həqiqətən də övladının arxasında olması, yəni mənim papam mənim arxamda olması mənə güc verir. Yəni, buradan həm yaşlarıma demək istəyirəm ki, İcazə versinlər valideynlərin onlara təkan olmağına. Atalarından onlara möhkəm yapışsınlar. Hə, valideynlər. Özlər də düz yol seçsin, əsas məsələ odur. Bəli, əlbəttə ki, birinci növbədə insan öz seçiminə də hörmətlə yanaşmaq lazımdır. Mütləq şəkildə. Və son olaraq, Namil bəy? Son olaraq, mən sizə təşəkkür edirəm. Bizi qonaq dəvət etdiniz, bugünlərimiz paylaşdıq fikirlərimizi və bütün gənclərə, bütün uşaqlara, bütün valideynlərə can sağlığı arz edirəm və evladlara deyirəm ki, o gənclər boş durmasınlar, idmanla məşğul olsunlar, ən azından özləri üçün sağlamlar. Siz deyirsiniz ki, boş durmasınlar, idmanla məşğul olsunlar. Baxın, biz sizlə sağollaşandan sonra bizim növbəti saatımızda kitabla bağlıdır mövzumuz. Hansı ki, bugünkü gənclərimizin tutaq ki, kitab oxuma həvəsi var ya yox və yaxud da ki, necə deyim, kitab oxumaq üçün onlara biz necə maraq yaradaq. İndi buradan bir sual çıxdı, çox üzr istəyirəm sağollaşmaq məqamında ki, yəni idmanla məşğul olan insan kitab oxumalıdırmı? Oxumalıdır. Oxumaq hər kəsə lazımdır, hə? Əlbəttə, birinci təhsildir, ikinci idmandır. Bu ikisini əldə eləsələr çox sağlam olacaq. Birinci təhsildir, deyirsiniz. Düşüncə ilə güc. Əgər düşüncə, güc, pul üçü tərəzidə eyni gəlsə yaşayacaqsın. Biri bir-birindən pulda. Amma biri bir-birindən artıq oldu, dəngə pozulur da insanda. Savadın olmadı, idmançı olduğunu o da bir şeydir öyle məsəl üçün. Bəli, birinci növbədə. Tuvalə eləmək lazımdır, oxumaq lazımdır. Yəni savadlı olmaq istəyirsənsə kitab oxumalısın. Mütləq, o da beyin bir məşqidir da, beyin məşqidir. Beyni düzləyirsiniz, inkişaf elətdirir və insanın dünya görüşünü dəyişdirir. Yox, həqiqət dünyaya baxış tərzini dəyişdirir. Oxuyursan kitablar, Fidan? Çox kitabım var. Oxuyuruluq. Hansı kitabları oxuyursan? Ən çox Çingiz Abdullayevin kitablarından oxuyuram. Fərqli-fərqli dəyişir. Detektiv janrlarıdır, bəli. Çünki sistemi bilir də hara gedir ona görə. Artıq formalaşıb da o insan. Yönünü yəni belə
fikir bilmək odur, mümkündür. Hə. Amma ya, oxumaq birinci şərtdir, təhsildir, idmandır. Bunlar həyatın yaşamağın sirləridir, bunları əldə eləmək lazımdır. Yəni, mən tövsiyə edirəm ki, oxumaq birinci vacib şərtlərdən biridir. Təhsil olmalıdır, mütaliə eləməlidir, oturub oxumaq və məşqlər də ki, öz yerində idmanla məşq. Mən demirəm gəlsinlər, professional idmançı olsunlar. Hı-hı. Ən azından sağlam, deyir, bədəndə sağlam ruh olar. Tənbəllik eləməmək lazımdır. Səhərlər durduq, qaçdın, biraz gimnastika elədin, gəldin. Yəni, həyat tərzini gözəlliyə çevirmək lazımdır. Bəli. Həqiqət belədir. İnsan özü gözəlləşdirməlidir həyatı. Bilirsiniz, idman pul tələb eləmir ki. O deyirlər ki, məsəl üçün, mən işlə bağlı eləyə bilmirəm, bu biraz açıq havadır da. Parkda yerimək, qaşmaq bəyən pul tələb eləyir. Hava pulundan deyil ki. Hava pulundan deyil ki, hava alırsan da. Siz həyatda elə şeylərdən zövq alırsınız. Məsəl üçün, başqa insan da var ki, başqa şeylərdən zövq alır. Bilirəm, indi gələk biz zövqü yaxşı şeydən almaqda. Yəni, əsas məsələ odur ki, zövqü yaxşı şeylərdən almaq lazımdır. Sağlamlığa doğru gedir. Yəni, biləsən sənin üçün nə yaxşıdır, nə pisdir. Yəni, mən yenə deyirəm, məsəl üçün, zaman-zaman uşaqlar tutaq ki, o çay evlərində geyib oturmaq, siqaret çəkmək, işgəyə qoşanmaq. Pis vərdişlərdən uzaq, pis vərdişdən uzaq olmağa daha yaxşıdır ki, məsələn, bugün parkda mən səhər-səhər gedəndə yaşlı adamlar çox görürəm, nə ki, gənclər belə. Yəni, yaşlı adamlar bir dəqiqə qaçanlar. Bəli, xan bağında maşallah olsun. Səhər saatında mən getdiyim saatda utanıram onları görəndə ki, gör hələ bunlar nə vaxtdan gəliblər ki, hələ indi oturublar da. Doğrudur. Lap qaranlıqlı gedənlər var, əllərində elektron bax, fırlanırlar orada. Doğru söylüyorsun. Artım da gedir, çox şükürlər olsun. Bir sözlə, idmanla məşğul olmaq, sağlam həyat tərzinə sahib olmaq deməkdir. Bəli, tamamilə düz. Və biz... Əlbəttə ki, vaxtımız biraz qalmışdı. İstədik əlavə olaraq növbəti saatımızın mövzusu ilə bağlı fikirlərinizi də alaq. Təşəkkürümü bildirəm. Çox sağ olun. Həqiqətən sizi tanımaq çox xoş oldu. Və inşallah növbəti dəfə daha belə, necə deyim, indi bugün göstərdiniz ki, orada ikinci medal mənim üçün çox önəmlidir. Yəni, bundan da önəmli olan medallar gəlsin bizim qarşımıza. Fidanın zəhməti, əziyyəti qarşısında. Amma hansı ki, o zəhmət, əziyyət onun üçün çox xoşdur. Çünki atasının sənətini davam etdirir. Bəli, belə ailələr çoxdur. Əsas odur ki, doğru seçim olsun. Əsas odur. Mütləq şəkildə və ailə övladına hər zaman dayaq olsun, təkan versin. Təşəkkür edirəm, çox sağ olun. Biz verilişimizin birinci saatını buradaca yekunlaşdırırıq. Növbəti saatımızda kitab haqqında olacaq mövzumuz odur ki, ekran qarşısından çəkilməyin. Bu sabah verilişinin artıq biz növbəti saatindəyik. Ekran qarşısında eləşən tamaşaçılarımızı bir daha salamlayırıq. Sabahınız xeyirli, uğurlu olsun. Ötən saatimizdə mən vurğuladım ki, növbəti saatda, yəni bu saatda biz məhz kitab haqqında danışacağıq. Hər kəsin bir fikri var. Kitab oxumaq bizim üçün, bizim həyatımız üçün, gələcəyimiz üçün vacibdir. Amma təəssüflər olsun ki, kitaba maraq, diqqət, qayğı azdır. Bəs necə edək ki, kitaba qarşı mədəniyyəti özümüzdə formalaşdıraq? Yəni, ən azından heç olmasa gündə iki səhifə belə olsa, hər hansı bir mövzu ilə bağlı bir kitabı oxuyaq. Bunun üçün də biz verilişimizə çox dəyərli qonaqlar dəvət etmişik. Hansı ki, o qonaqları istəyərdim indi studiyamızda tamaşaçılarımız görsün. Birinci növbədə gələcək bura. Kitabsevər bir xanım. Gəncə Maarif Evinin icraçı direktoru da eyni zamanda Gənclər Üçün Təhsil Mərkəzini, Gəncə Regional Ofisinin rəhbəridir, Gəncə Dövlət Tarix Mədəniyyət Qoruğunun əməkdaşıdır. Çox gözəl. Bəs bu kimdir? Gülnar Məmmədovadır. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Gülnar xanım, xoş gördük sizi. Buyurun. Digər qonağımızı dəvət etmək istəyirəm. Digər qonağımız da kitab sevərdi. Art Garden üzvüdür, Hoiski kafenin menedjeridir, Kəpəz Məmmədov. Xoş gəlmişsiniz. Kəpəz bəy, buyurun. Digər qonağımız isə kitab oxu mağazasının rəhbəridir. Artıq kitab oxu mağazasının rəhbəri də buradadırsa, demək həqiqətən də bugün biz bu mövzu ətrafında geniş müzakirəni edə biləcəyik. Orxan Əsgərov gəlir. Xoş gəlmişsiniz. Sabahınız xeyir. Keçin, əyləşin, zəhmət olmasa. Mövzumuz artıq tamaşaçılarımıza bəllidir.
Amma daha da mövzunu açmaq üçün biz tamaşaçılarımız üçün bir sujet hazırlamışıq. Həmin sujeti istəyirik ki, təqdim edək. Kitab cəmiyyətin, şəxsiyyətin formalaşmasında, eləcə də mədəniyyətin inkişafında mühüm yer tutur. Oxuma insanlar arasında əlaqəni gücləndirməklə yanaşı, estetik biliklər də qazandırır. Ədəbiyyatın gözəlliklərini və zənginliklərini görən biri dünyaya estetik gözlə baxır, yaşamı daha da gözəlləşir və dünyanı baxçası kimi görür. Kitab oxumaq bizim söz ehtiyatımızı artırır. Daha çox kəlmə öyrənərək insan daha gözəl danışır. Demək istədiklərini, duyğularını daha yaxşı ifadə edir. Həmçinin nitq qabiliyyəti formalaşdırır. Gözəl nitq qabiliyyəti olan insanlar daha çox diqqəti cəlb edir və auditoriyanı daha yaxşı ələ ala bilir. Oxumaq həm də beynin gimnastikasıdır. Məsələn, bir roman oxuyuruq. Burada yazıcı tərəfindən təsvir olunan obrazları, mühiti və s. öz beynimizdə canlandırırıq. Bu baxımdan kitab oxumaq filmə baxmaqdan fərqlənir. Kitab həmçə filmdən daha yaxşıdır. Çünki təxəyyüldə xüsusi effektlərə məhdudiyyət yoxdur. Kitab zənginlikdir. Evində kitab rəfi olan insan ən zəngin insandır. Onları heç bir bahalı aksesuar əvəz edə bilməz. Mütaliə elə bir prosesdir ki, bir neçə kitab oxuyandan sonra yeni kitablara ehtiyac duyursan, müdrik bir kəlamda deyildiyi kimi, oxuma bir səyahətdir. Beşik ilə başlar, məzarla bitər. Mütəxəssislərə görə kitab oxumaq yaddaşı qüvvətləndirir, Alzheimer riskini azaldır. Onu da qeyd etmək lazımdır ki, müasir dövrdə oxucular daha çox elektron kitablara üstünlük verirlər. Belə kitabları çap etmək, elektron poç vasitəsilə yaxınlara göndərmək mümkündür. Təcrübələr göstərir ki, kitabla canlı təmasda olmaq həm gözlərimiz, həm də zihnimiz üçün kompüter ekranından daha xoş və rahatdır. Psixoloqlar hesab edirlər ki, kitab oxuma vərdişi ilk əvvəl ailədə qazanılmalıdır. Bu səbəbdən də valideynlər uşaqlara tez-tez kitab oxumalıdırlar. Britaniyalı mütəxəssislər hesab edir ki, valideynlər kitab almağa uşaqları ilə birgə getməlidirlər. Bu zaman onlara kitab seçmələri üçün istədikləri qədər vaxt verilməlidir. Başlanğıcda övladınıza rahat əldə tuta biləcəyi, içində qısa maraqlı hekayələri olan kiçik kitablar alın, çünki onlar məhz belə kitabları sevir. Ağıllı olmaq üçün 10 kitab oxumaq kifayətdir, amma o 10 kitabı tapmaq üçün yüzlərlə kitab oxumaq lazımdır. Bəli, sujetimizdə də deyildiyi kimi, yəni yüzlərlə kitab oxumaq lazımdır. Amma birinci insanın içində kitaba qarşı bir sevgi olmalıdır. Qonaqlarımız, hər biriniz xoş gəlmişsiniz. Bu sevgini biz necə yaradaq içimizdə? Kimdən başlayaq? Orxan bəy, xoş gəlmişsiniz. Xeyir, çox sağ olun dəvət etdiyiniz üçün. Xoş dəlbəttə ki. Kitab sevərlər çoxdur mu? Bəli, əlbəttə. Əvvəlki illərə baxanda çoxdur. Əvvəlki illərə baxanda. Çünki son illər kitablar daha çox çap olunur, daha geniş şəkildə. Ona görə kitab sevərlərinin də sayı artır. Siz bir kitab oxu mağazasının rəhbəri olaraq onda belə çıxır ki, kitab alanların sayına görə təyin edirsiniz ki, bugünkü gün kitab oxuyanlar çoxdur. Yoxsa? Yox, düzdür, həm say olaraq nəzərə çarpır bu, həm yeni oxucular artmaqdadır bu baxımdan. Həm də insanların kitaba qarşı sevgisi daha çox artır. Məsələn, bir insan oxuyur və onun ətrafında mən insana baxıb oxuma həvəsi artan insanlar da olur. Biraz istərdim Gülnar xanım sizlə söhbət edək. Siz də xoş gəlmişsiniz. Kitaba qarşı sevgi. Belə deyim, Orxan dediyi kimi, yəni bir-birinə baxaraq da kitab oxumağa sevgi yarana bilər, amma kitaba sevgi ən çox, yəni məncə ailədən, başlanğıcdan başlayır. Çünki onu aşılayaraq yaratmaq lazımdır. Kitabı uşaq görərək, evdə hansısa bir kitab rəfini görsə, valideynlərinin kitab oxuduğunu görsə, bundan sonra onda, necə deyim, kitaba qarşı azından maraq yaranacaq və zamanla da sevgi də yaranacaq. Amma heç bir, necə deyim, uşaqlıq dövründə kitabla rastlaşmamış, kitabı görməmiş insan müəyyən bir dövrdən sonra artıq sevməyə başlayanda o müəyyən bir zaman alır. Amma ən başlıcası məncə ailədən və evdən başlamalıdır, yəni kitab sevgisini yaratmaq insanlarda. Məncə kitab sevgisi əslində hər kəsdə var, sadəcə biraz maraq cəlb etmir deyə ona görə çox da yaxın
dayanmır kitaba özünə qarşı lazım yoxsa olan ən o bayaq da deyildiyi kimi yəni 10 kitabı tapmaq məsələsi var ki kim hansı kitabda özünü tapır və o onun maraq dairəsindədir. Əgər yəni həqiqətən də hər kəsdə məncə kitab sevgisi var. Sadəcə necə deyim o maraq dairəsinə uyğun olan kitabı tapmaq məsələsi var. Bəzilərinin ona vaxtı, bəziləri zaman, hövsələ belə şeylər çatmadığı üçün necə deyim ərtəliyirlər. Kəpəz bəy xoş gəlmisiniz. Xoş gördük. Necəsiz? Normal. Yaxşı olun, normalsız. Yaxşı olun təki hər zaman. Kitab sevərsiz. Kitaba sevginiz necə yarandı? Kitaba sevgim belə deyək. Yəni əslində uşaqkən kitabdan daha çox əlimə nə keçdi oxuyurdum. Qəzet daha çox. Hə, yəni evə kitab gəlməmişdən hə, yəni qəzetlər oxuyurdu. Jurnal fərqi yoxdur. Yəni istifadə olunmuş televizorun qutusunu götürüb oxuyurdu. Yəni hər şey. Aha, bəli. Hə. Bu sualınıza cavab olaraq deyim ki, kitab oxumaq əslində bir növ acılıqdan qaynaqlanır. Yəni onda insan ona qarşı insanda tələbat olmalıdır. Yəni bu sahədə də mən düşündüyümə görə ədəbiyyatlar üç yerə bölünür. Yəni fəlsəfi var, düşüncə var, bir də ixtisas var. İxtisas üzrə. İndi insanın hansısa yaş dövründə, hansısa həyatın hansısa etapında hansınasa ehtiyac yaranır. Elə insan var ki, heç birinin ehtiyacını duymur. Mən məsəl üçün insan tanıyıram, həyatda kifayət qədər uğurlar qazanıb. Amma heç bu ehtiyacı duymuyor. Kitab yüzü yani. Açmıyor ama. Ha, açmıyor. Ha, ama yani her şeyde qaydasındadır. Yani, bu biraz çok nisbi söhbətdi. Yani konkret bu barədə bir şey. Yani istisnalar var. Ama imumi götürəndə deyə bilərik ki, ailədən başlayır. Yani uşaq məsəl üçün görür ki, ata məsəl üçün oxuyur, ana oxuyur, evdə baxın, hansı... Baxın, siz elə, siz də vurguladınız, Gülnar xanım da vurguladı ki, ailədən başlayır. Ata, ana tutaq ki, oxumalıdır, uşaq onu görməlidir ki, bu ümumiyyətlə kitab nədir, anlayışın nədir və mən bunu oxumalıyam, bu mənim üçün lazımdır. Amma elə ailələr var ki, kitab yüzü açmayıblar, oradan bir övlad çıxır ki, kitaba qarşı böyük bir sevgisi olur, belə deyək, gələcəkdə də professor olur. Bəli. Onda bəs. Yəni ona görə dedim ki, nisbidir. Elə ailə var ki, heç kitab üzü açıbdı, amma oğlu başqa yerdədir. Yəni. Necə kitablar oxuyursunuz? Mən işimlə bağlı olaraq son illər deyim, daha çox ixtisasım işlə bağlı. Daha çox, yəni belə maraqsız, duzsuz sayıla biləcək kitablardır. Çünki hər kəs məsəl üçün düşüncə ədəbiyyatı, hadisə ədəbiyyatı xoşlayır. Amma mən məsəl üçün kulinariya, qastronomiya ilə indi maraqlanmağa çalışıram. Yəni o ancaq belə kitablar oxuyur. Hə, son dövrlər odur. Amma yəni müəyyən dövrlər olub, fəlsəfə də olubdu. Ondan sonra dedektiv də olub. Yəni çox olub. Yəni, poeziya olubdu. Belə şeylər. Orxan bəy, biraz sizlə davam edək. Yəqin ki, kitab oxu mağazasında daha doğrusu çeşitli kitablar çoxdur. Amma müraciət daha çox hansılaradır? Bax, bu haqda məlumat verməyinizi istəyərdik. Təbii ki, hər janrda var kitablarımız. Daha çox üstünlük verilir psixologiya janrına, sevgi janrına və dedektiv janrına. Ən çox bu üç sahədə oxunur kitablar. Bəs onu alanlar kimlərdir? Daha çox cavan insanlar olur və yaxud tələbələr olur. Əsasən 20-40 yaş arası insanlar daha çox oxumağa üstünlük verir. 20-40 yaş arası olan onların insanlar. Həyat tərzlərinə görə, məsələn, boş vaxtlarına görə və s. Yəni bunu siz təyin edə bilirsiniz orada mağazada. Aha, təbii ki. Davam edəcəyik əlbəttə ki, sizinlə mövzumuz ətrafında geniş danışmaq istəyərik. Amma bizim indi bir qısa fasiləmiz olacaq. Fasilədən dərhal sonra digər suallarımı əlbəttə ki, ünvanlayıb cavab almaq istəyəcəm sizdən. Bugünkü gün mən deyərdim ki, daha çox kitaba maraq göstərən insanlar kimlərdir?
sonradan hər hansı bir işə qəbul olunur, tutaq ki, danışığında, intellektində, nitqində nəsə bir problem yaşayır və ona elə, belə deyək də, iş yerindən deyirlər ki, məhz biraz kitab oxu, o zaman sənin dilin düzələcək, nitqin düzələcək, özünü ifadə etməyi belə yaxşı bacaracaqsan. Doğru söylüyorum yoksa yok. Bəli. Birden de görürsünüz ki artık insan iş hayatına başlayandan sonra kitap okumağa başlayır. Ve onda hansı janra diye müraciət etmelidir, hansı kitabları okusa dil kabiliyeti güclənir, zihni inkişaf eder, genişlənir. Kim danışabilir bu hatta Orhan Bey? İlkin olarak başlayanda şəxsi inkişaf kitabları məsləhət görürük hemen insana. Daha sonra o bir müddət oxuduqdan sonra psixoloji janrına da müraciət edə bilir. Çünki uzun müddətli şəxsi inkişaf kitabları oxuyanda istər-istəməz onu yorur həmin insanı. Çünki onları tətbiq eləmədikcə daha bezdirici gəlir və kitabdan soyuya bilər. Ona görə janrı dəyişsə yaxşı olar və yaxud da ki həmin oxuduqlarını həyatında tətbiq eləsə. Kitab sevər xanımsız Gülnar xanım. Hansı kitablar oxuyursunuz? Məndə də janr yəni qarışıq olur. Demək olar ki, əksər janrlarda məndə maraq var. Düzü öncəki illərdə daha çox oxuyurdum. Son illər biraz işlə əlaqədar və s. yəni müəyyən bir limitə girdi o kitab oxuduğum saatlar. Amma belə deyim ki, kitab sevər olan insan, həqiqətən kitab oxumağı sevən insan mütləq günün müəyyən bir saatını 2-3 səhifədə olsa ən azı kitab oxumağa sərf eləyir yəni. Dediyim kimi janr məsələsi qarışıqdır. Birdən elə Orxan müəllimin də məlumatı var o haqda. Biz Gəncə Maarif Evi İctimai Birliyini ilk dəfə yaradanda, yəni bunu İctimai Birlik kimi yaratmamışdıq. Bu Gəncə şəhərində fəaliyyət göstərən mağazalar şəbəkəsinin birinin, yəni korporativ sosial məsuliyyət kimi nəzərdə tutulmuşdu və necə deyim, o yaradıcıların hər birinin də mən daxil başqa digər rəhbər şəxslər, Orxan bəy də bizim komandada idi. Belə deyim, hamımızın məqsədi o idi ki, gənclərə nəsə kitabla bağlı bir fayda vermək. Və həmin ərəfədə biz nəzərdə tutduq ki, gənclər üçün universitetdə tapılmayan, biraz bahalı olan, hansı ki onu oxumaq üçün, necə deyim, gənclər çox yerə gedirlər, axtarırlar, amma tapa bilmirlər. Həmin kitabları biz bir yerə toplayaq və onlar ondan necə daha əl çatan olsun və faydalana bilsinlər. Və həmin ərəfədə necə elədik? Biz müəyyən bir siyahılar topladıq, hər kimizin ətrafında, yəni, gənclər var idi, oxucular var idi və siyahı topladıq ki, hansı kitablara tələbat var, hansılar tapılmırlar və biz Maarif Evi İctimai Birliyində həmin kitabların hər birini o siyahıya əsasən Bakıdan alınanlar oldu, Orxan bəyin özündən alınanlar oldu. Onlar yəni toplandı, ora tapılanlar bəri gəncədən, digərlər tapılmayanlar. Hətta biz belə deyim, sadəcə kserekopiyasını çıxardıb qoyduğumuz kitablar da var idi ki, onu biz kitab formasında tapa bilməyib materiallarını yerləşdirdik ora. Və ilk öncə başlayanda belə deyim ki, gözlədiyimiz o hansı ki, o siyahıya əsasən çox kitab toplamışdıq, gözlədiyimiz effekti tam olaraq ala bilməmişdik ən başda. Ancaq sonradan tanındıqca Gəncə Maarif Evinin, yəni necə deyim, fəaliyyətinlə tanış olduqca artıq gördük ki, oxucularımızın sayı da artmağa başladı. Hətta gəlib özləri bizə müəyyən kitabları deyirdilər ki, yəni bu kitab olsun, bu kitab burada və s. Və sonra biraz fəaliyyətimizə də girəcəm, ona görə üzrlə hesab edeyim, vaxtınızı alıram. Buyurun, əlbəttə ki, xoşdur. Başqa istiqamətə yönəldi. Bizdə orada könüllülər fəaliyyət göstərirdi. Kiçik uşaqlar başladılar orada gəlib dərslərini hazırlaşmağa. Müəyyən bir şərait var ki, həm kitab oxumaq imkanı olsun, həm təlim, layihə və s. keçirmək. Və könüllülərimiz o uşaqlarla məşğul olduqca biz qərarı aldıq ki, bunu biraz başqa halda, layihə halında həyata keçirək və az təminatlı ailələrin uşaqları üçün orada könüllü şəkildə, könüllü müəllimlər tərəfindən dərslər keçirməyə başladı. Bunu əvvəlcə kiçik uşaqlardan başladıq, sonra artıq məktəblilər, daha yuxarı sinif şagirdlər də bundan istifadə etməyə başladı. Həmçinin artıq universitet tələbələrindən də bizim könüllü şəkildə gəlib elə bil ki, həm öz təcrübələrini artırırlar uşaqlara dərs keçməklə, həm də ki, o ailələrə biz fayda vermiş oluruq. Hər iki tərəf belə Gülnar xan, biraz da açıq danışaq bu haqda ki, məsəl üçün deyirsiniz, kiçik yaşda uşaqlar. Kiçik yaşda uşaqlara kitabı sevdirmək üçün, hansı ki, indi valideyn onlar da oxumayan o qədər ailələr var ki, övladı üçün bir dənə kitabın üzünü belə açmırlar. Tutaq ki, 6 yaşındadır, hərfləri tanıdıqdan sonra 10 yaşındadır, 15 yaşındadır. İlk hansı kitabdan başlamalıdır?
İlk hansı kitabdan belə deyim, hansılar məsləhət görərdiniz? Az yaşlı uşaqlar üçün məncə daha çox öncə başlayanda daha çox rəngli şəkilləri olan, necə deyim, şəkillərdən istifadə olunan kitablardan yəni başlamaq lazımdır ki, onun daha çox marağını çəksin. Həm də mən öz qardaşım qızını misal çəkə bilərəm. Bizim evdə mənim otağımda kitab rəfi var və o hər o otağa gələndə 2 yaşı var. Təsəvvür edin, 2 yaşlı bir uşaq o kitabları görür və 2 yaşında artıq onda kitaba qarşı maraq yanar. Amma nə edir? O deyir ki, məni qaldır baxım rəfə və onların içindən üzündə məsəl üçün onun marağını diqqətini çəkən kitablara baxır. Hətta bir ikisini mən onun üçün ayırmışam ki, istəyəndə məsəl üçün vərəkləsin. Bunu kim, yəni təsəvvür 2 yaş çox kiçik bir yaşdır. Bu 6-7 yaşa çatanda artıq hətta hərf öyrənməyə başlayandan sonra yenə rəngli kitablar, amma adlarını tam olaraq yəqin ki, Orxan daha yəni ətraflı məlumat verə bilər bu haqda. Amma yəni ən çox dediyim o formada olan kitablardan istifadə olunmalıdır. İndi Orxan bəy o zaman bir məlumat versin də, yəni uşaqlara sevdirmək üçün hansı kitablardan başlamaq lazımdır? Daha çox nağıl yəni, kitablarına üstünlük verilir. Yəni hər yaşa uyğun şəkildə kitablar var da sizdə? Aha, şəkilli kitablar, heycalarla olan nağıllar forması olur. Və yaxud da ki, Azərbaycan nağıllarından başlasalar yaxşı olur. Bir müddətdən sonra üstə kitablar olur. Uşaqlarda görüntünü yaratmaq üçün çox yaxşıdır. Daha sonra Dünya Uşaq Ədəbiyyatına müraciət eləmək olar ki, hansı ki klasik kitabların ixtisar formaları, qısaldılmış formaları uşaqlar üçün məktəbli kitabxanası gedir. Onlardan da oxusalar yaxşı olur. Bəli, fikirləri daha yaxşı formalaşa bilir. Təşəkkür edirəm, çox sağ olun məsləhətiniz üçün. Kəpəz bəy, sizcə kitab oxuyan insanla oxumayan insanı nə fərqləndirir? Belə deyim, o düşdüyü vəziyyətlə əlaqədar biz onu bilə bilərik. Bəzən məsəl üçün heç hiss olunmaz. Məsəl üçün hərbidə hiss olunmaz. Hərbidə hiss olunmur kim oxuyub, kim oxumayıb. Eləcə də başqa yerdə. Amma müəyyən hansısa necə deyim, bir daha çox sosial yerlərdə ədəbiyyatla yəni daha türklər demiş, biraz daha çox aşır nəşir olan yerlərdə həmin adamın artıq bazası müəyyən qədər üzə çıxmağa başlayır. Ki, hə, bu artıq oxuyub, bu az oxuyub, o müəyyən qədər bilgisini göstərə bilir. Məsələ budur ki, bu ədəbiyyat deyərdim, yəni kitab sözündən daha çox mən ədəbiyyat sözünü işlədərdim. Məsələn üçün, hansı ədəbiyyatı oxumalıdır, hansı, çünki uşaq ədəbiyyatı da var, böyüklər üçün ədəbiyyat var. Toplumdan topluma fərqli olaraq hər millətin, ölkənin müəyyən o özünə məxsus formalaşmış ədəbiyyatı var. Bizim tariximizi də nəzərə alsaq, Sovet müstəqillik, tətbiq olunan senzuralar və s. və ilaxır bizim indi özümüzə məxsus müəyyən bir ədəbiyyat necə deyim, dərinliyimiz var. Bu nə dərəcədə keyfiyyətlidir, keyfiyyətli deyil, o başqa məsələdir. Amma hər, belə deyim, kimsə məsəl üçün Rusiyanı öyrənmək istəyir isə, Rusiyanın tarixindən daha çox, yəni tarixlə bir yerdə üzr istəyirəm, onun ədəbiyyatını da məsəl üçün oxumalıyıq. Çünki hər kəs, istənilən bütün yazıçılar, ədəbiyyat yazdığı kitab nədir? Öz tarixində baş verən şeyləri məsəl üçün yazır. Onların həmin ölkənin sosial-iqtisadi vəziyyətini, insanların mənəvi dərinliyini, hansısa aurasını orada məsəl üçün tərənnüm edə bilir, göstərə bilir. Yəni, Rusiya haqqında məsəl üçün oxumaq istəyirsə, ya açarıq məsəl üçün Rus ədəbiyyatını, Rusiyanın təbiəti məsəl üçün necədir? Dumanlı, boz, soyuq. Biz onu ədəbiyyatdan hiss eləyirik. Latin ədəbiyyatı oxuyuruq, Markez məsəl üçün oxuyuruq. İstər-istəməz o, necə deyim, bu isti hava, yay fəsli, istənilən kitabların əksəriyyətində məsəl üçün bu yay fəslini hiss eləmək olur. Bunu bir uşaq, bir insan, bir fərd bunlara qarşı necə maraq yaranmalıdır? O artıq, yenə deyirəm, yəni sırf kitabla olası bir şey deyil. Artıq ədəbiyyat kitabdan asılı deyil. Kitab olmamışdan əvvəl də ədəbiyyat var idi. Kitab olmayacaq, yenə ədəbiyyat olacaq. PDF-dir, filmlərlə deyil, hər cür yəni, insanlara onsuz da ədəbiyyat
Hər yerdə gözümüzlə ədəbiyyata məruz qalırıq, hər yerdə məruz qalırıq. Necə ki reklamlara məruz qalırıq, bannerlərə, ədəbiyyatlara da eləcə müəyyən qədər məruz qalırıq. Çox maraqlıdır ki, biz çox ötən illərə belə nəzər getirsək, evlər var idi ki, o evlərə getdiyimiz zaman birinci gözümüzə dəyən nə olardı? Kitab rəfi. Piyano da olurdu. Mövzudan kənara. Yox, yani piyano da olurdu. Kitab rəflərinə yani. Daha çox rast gəlirdi. Musiqiçi ailələrində yəqin piyanolar olardı həmin vaxtlar. Amma bugünkü gün, hansı ki Gülnar xanım deyəndə ki, mənim otağımda bir kitab rəfi var. Qardaşımın övladı gəlir, onunla oynayır, maraq göstərir, nə bilim nə edir. Bu biraz bizə qəribə gəlir ki, indi hər hansı bir evdə kitab rəfi var. Bilirsiniz niyə? Niyə biz bu günə gəlib çıxdıq axı? Buna səbəb nədir? Çünki, belə deyək, toplumda, cəmiyyətdə bu biraz sosial məsələlərə toxunulacaq burada. İstər istəmək, çünki reallıq budur. Yəni, o vaxtları, məsəl üçün, götürsək, lap sovetdən, sovet dövründən belə qədimə götürsək, Avropa, məsəl üçün, lap keçmişə geçsək, Mozartın vaxtına belə geçsək, yuxarı statuslu şəxslər musiqi ilə kitabla maraqlanırdı. Musiqi kitabla maraqlanmaq artıq müəyyən bir elitar göstərici idi. İndi onlar görülmür. Yəni, hansısa, məsəl üçün, ədəbiyyat adamını artıq uşaq, məsəl üçün, baxır, az görür. Bunlar kitab, yəni, bildiniz də nə deyirəm? Yəni, müəyyən təbəqədə insanlar artıq nümunə olmalıdır. Ədəbiyyatla, kitabla, məsələn, görməlik. Hamının həyatında tanıdığı insanlar var. Müəyyən statuslu, vəzifəli, biznesmen və s. O insan, sadə insan, heç bir kitabla, musiqi ilə tanışdığı olmayan insan onları görəndə nümunə alır. Hə, deməli, bu bunu oxuyub ki, bu, bunun həyatına nəsə qatıb buralara çatıbdır. Bəli. Biz onu görmürük. Hamı... Ona görə də bugün kitabla biraz bəlalıyıq. Davam edəcəyik, bəli, qısa fasilədən sonra. Bizim hal-hazırda tamaşaçılarımıza təqdim edəcəyimiz bir sorğu var. Hansı ki, şəhər sakinləri arasında keçirilən sorğudur ki, kitaba maraq, diqqət bugünkü gün hansı dərəcədədir? Bərabər izləyək. Elə bir vərdişdir ki, yəni mənə elə gəlir ki, elə insanın özündə olmalıdır da bir mütaliə eləmək qabiliyyəti, insanın hər bir cəhətdən diksiyasını düzəltməyində, dünya görüşünü artırmağında hər bir şeydə insana lazımdır da. Kitabdan hələ ki heç kimə ziyan gəlməyib, gəlməz də xeyirdən başqa. Nə qədər çox oxusaq, o qədər biliyiniz artar. Uşaq vaxtından oxumaq lazımdır, onunla vərdiş formalaşır. Oxumaq lazımdır, çox oxumaq lazımdır. Məqsədinə çatmaq üçün çalışmalısan, oxumalısan, pes etməməlisən. Valla bu evdə olan tərbiyədən asılı olan bir, irəli gələn bir şeydir. Yəni valideynindən asılı olan bir şeydir ki, uşağı kitaba yönəltsin. İndikilər yəni kompüterin arxasında oturur, onunla öyrənir. Nə bilim, valla o insan özündən asılıdır da. Oxuyursa insan, uca vərdişə çevrilir həqiqətən. Yəni, mən də çox hədsiz oxuyan deyiləm, amma oxuyuram. Kitab oxumaq insanın dünya görüşünü artırır. Ona görə hər bir insan kitab oxumalıdır, düşünürəm. Cavan yaşlarından uşağa öyrətmək lazımdır ki, kitab oxusun. Elə belə gedə-gedə də insanın kitaba həvəsi böyüyür. Yəni, özümüzdə maraq yaratmalıyıq ki, biz bu kitabı oxuyaq, dünya görüşümüz artsın. Oxuduqca oxuya-oxuya elə vərdiş halını ala bilər. Sonuncu hansı ki qızımızın dediyi söz var, deyir, oxuya-oxuya vərdiş halına. Yəni, kitab oxumaq da bir vərdişdir, onda belə çıxır ki. Əlbəttə. Vərdiş eləməlidir. Bəlkə də məcburiyyətdən başlayacaq, amma zamanla vərdişə çevriləcək, sevgi yaranacaq. Yəni, ola bilər. Yəni, oxuya-oxuya alışmaq ona. Başqa sorğu arasında diqqətinizi çəkən oldu mu? Hansı fikir? Sorğu arasında yox, ancaq belə bir fikir var. Daha çox yaşlı insanların arasında olur ki, indiki cavanlar kitabı daha çox oxumur. Yəni, əvvəlki illərə baxanda kitab daha çox oxunurdu, ancaq indi oxumur. Ancaq nəzər eləsək, həmən yaşlı insanların əksəriyyəti indi özləri kitabı oxumur. Yəni, sadəcə fikir bildirirlər. Ki, oxu deyə. Hə, oxumurlar, amma əksini oxuyur, ha. Bəs o vaxtında oxuyub axı, o deyə sizə yaşlı nəsil nümayəndələri. Düzdür, oxuyanları da olub, amma əksəriyyəti oxumuyub. Hətta çünki onlarla biz hərdən
söhbətimiz olur. Məsələn, sual veririk ki, hansı kitabları daha çox oxumusan və yaxud da ki, yadında qalan kitablar hansılardır? Sadəcə bir neçə kitabın adını qeyd edə bilər. Gəlin bir 30 ilə nəzər yetirək, hansı ki 30 il öncəyə. O zamanlarda kitab oxuyanlar daha çox idi, yoxsa bugünkü gün? Bunu mən tam dəqiq deyə bilmərəm. Çünki həmin vəziyyəti 30-la bərabər olduğu üçün görməmişik deyə. Az fərq eləyər, hə. Amma yəqin ki 90-cı illərdən əvvəllər yəqin ki oxuyanlar daha çox idi. 90-cı illərdən mənim fikrimə görə 2005-ə qədər biraz oxuma nisbəti azaldı. Ancaq 2005-ci ildən sonra prezidentin sərəncamıyla səhv eləmirəmsə, il yadımda deyil, kitabların çap olunması 2000-dən daha çox formalaşdı. Ona görə oxuyanların insanların da daha siz çox siz dediniz ki, nisbəti kitabların çapı öncəki dəqiqələrimizdə də demişdiniz ki, çoxalıb. Bəli. Müxtəlif janrlar var, müxtəlif yazarlar var. Nəşriyyatların çoxalması. Aha, amma bütün bunlara baxmayaraq, oxucular, elə kitab oxu deyəndə birinci dedektiv janrında olan kitablara da müraciət edirlər. Bax, bunun səbəbi nədir? Onu daha rahat oxuya bilirlər. Məsələ ona görə də bugünkü gün hansı ki dedektiv janrında yazan yazıçılar daha çox tanınır, digərləri də qalır bir küncdə. Məsələn, filmlərə nəzər salsaq, filmlərdə belə daha çox dedektiv janrında çəkilən filmlər daha çox izlənilir. Çünki maraqdır, sujet xəttinə görə daha yaxşıdır. Günah xanım, siz nə fikir bildirərsiniz bununla bağlı? Mən də deyərdim ki, dedektiv janrının ən çox oxunma səbəbi müəyyən bir sujet xətti üstündə rahat dildə olmağıdır ki, o hər kəsi cəlb eləyir. Filmə baxmaq kimi bir şeydir, belə deyim. Ona görə. Ona görə, amma mən düşünürəm ki, bütün hallarda düzdür. Özüm daha çox başqa janrları oxuyuram. Dedektivi də oxumuşam, sadəcə maraq çünki görüm nə var. Amma mənə görə, yəni əsas o da oxunulsun. Fərqi yoxdur nə. Məsəl üçün, mən bir gün ərzində kitab tapmasam, evdə jurnal belə oxuya bilərəm. Yəni, bunun heç bir fərqi yoxdur. Hardasa oxumaq müəyyən qədər onun nitqindəmi, dünya görüşündəmi, hardasa müəyyən bir yerdə ona toxunacaq və hardasa bir xeyri olacaq. Yəni, əgər heç nə oxuya bilmirsə, dedektiv oxusun. Bunun heç bir yəni, fərqi yoxdur. Əsas odur ki, oxunulsun, belə deyim. Hətta bəzi ölkələrdə belə deyim, Yaponiyada deyir, nəqliyyatda iki şey etmək olar. Ya yatmaq olar, ya kitab oxumaq olar. Yəni, yəni oxuduğum, eşitdiyim qədər ilə belədir ki, yəni üçüncü bir hərəkətlə məşğul olmaq artıq alışılmamış bir şeydir. Hansı məqamda dediniz, üzr istəyirəm? Yaponiyada ya oxumaq olur nəqliyyatda, nəqliyyatda bir yerə gedəcək, ya da kitab oxumaq. Hər ikisi insanın zamanında ən vacib şeylərdən biridir. Yatırsansa demək ki, müəyyən işlərə vaxt ayırmısan başqa yerlərdə və nəqliyyatda artıq bunu yatmağa ayırırsan, ya da ki, belə deyim, kitab oxuyursan, bu da sənə fayda verir. Amma bizim ölkədə, məsələn, yatmağı qoyaq bir qırağa, amma kitab oxumaq, yəni kitab oxuyan hələ, insana... Hələ, siz o nəqliyyatda kitab oxuyana bir qəribə baxış da var ki. Qəribə, elə onu demək istəyirdim. Çünki çox az hallarda o görünür. Məsələn, gün ərzində bəlkə də bir neçə insan nəqliyyatda kitab oxuyur və insanlar ona istərsəmiz qəribə baxır. O basa-basa da oxumaq olmur. Oxumaq olmur. Bəzi rahat avtobuslarda heç bir mənası yoxdur, Kəfəz bəy. Necə? Yəni, o oxumağın heç bir mənası yoxdur, çünki o sıxlıqda, oxuduğun kitabda nə yazında qalacaq ki? Arxa boşdur, keçir, bütün fikir qarışır. Yəni, biri durur, yer vermək zat məsələsi var. Bizim nəqliyyatda buna bir var da deyirsiniz. Bərdişdən də asılı bir şey. Mən daha çox açıqcası Bakı şəhərində metroda rast gəlmişəm. 20 yanvarda daxil olursam metroya, Həzə Aslanova qədər, yəni görünə qədər oxumaq olur. Oxumaq olur. Ondan ora 40 dəqiqə bir saat. 28 elmlər arası oxumaq olmur. Bizdə də dəmir yolu vağzalının yanından minib 3 nömrəli xəstəxanaya tərəf gedəndə mən o yolu çox getmişəm. Orada yəni çox olub mənim kitab oxuduğum. Amma başını qaldırıb ətrafına baxanda görürsən ki, sənə qarşı çox belə qəribə bir baxış var. Niyə axı? Ancaq maraq bu qədər kitab oxu deyirik, bu qədər kitab meyilli olun deyirik, maraq göstərin deyirik, amma oxuyana da qəribə baxır. Məncə bizdə var. Yəni bizdə Yaponlar da çox overrated olub, çox şişirdiblər. Hər kitab oxuyub gəzirlər, belə bir şey var. Amma bizdə də var yəni kitab oxumaq. Hətta mən sizə deyim, mən tələbə vaxtımda belə maşında
məsəl üçün oxuyurdum avtobusda gedib gələndə, kəndə gedəndə. Yəni elə bu baxışlarla çox üzləşməmişəm. Yani insanlar çünkü siz başınızı kaldırıp o baxışlara dikkat edin. Yok bakmışam yok yani. Siz insan baxmış. Mənə elə gəlir ki sizin təbiətiniz elədir ki kənar ətraf aləmin insanların fikri, cəmiyyətin fikri sizin üçün bir qədər də maraqlı deyil. Təzə oxumağa başlayanda fikir verir. Sən təzə oxumağa olursan təzə oxumağa başlayan adam fikir verir. Demək istəsən mən təzə oxumağa. Təzə oxumağa başlayan adam baxır ki görən mənə necə baxırlar. Amma yəni istəsən narahat olursan çünki fərqli bir hərəkət edirsən nəqliyyatda. O ki qaldı dediniz niyə 90-lardan ümumiyyətlə son 30 il bəri 30 il öncə ya bugünkü gün. İnsanın gözünü məşğul edən şeylər artıbdı. Televiziya, filmlər, kino, ümumiyyətlə də fərqli-fərqli şeylər. İnternet. İnternet. Artıq çox, yəni məsəl üçün gördüm, oxuyuram, baxıram, xəbərlər, statuslar, şərhlər. Bunları oxuyuram. Gündə bəlkə də bir 10 min kəlmə oxuyuram. Artıq gündə mən 5 min təzdən kəlmə oxumağa hövsələ qalmır. İnsanlar artıq müəyyən bir acılıq yaranmalıdır ki, insanda onu oxusun. O acılıq da, yenə deyirəm, daha çox artıq mənəvi bir acılıq olur. Məsəl üçün, həyatın elə bir dövrü olur ki, ya insan ilahiyyat belə oxuya bilir, mistika oxuya bilir, fəlsəfə oxuya bilir. Özündə müəyyən şeyləri orada tapmaq istəyir. Elə insan var ki, bunlardan heç xəbəri olmayıb. Elə bir acılığı olmağından, əslində acılıq hər kəsdə var. Sadəcə elə insan var ki, bu acılığından xəbəri olmayıb, oxumayıb. Yəni, belə bir şey var. Bəli. Niyə dedektiv? Dedektiv, bayaq bu uşaqlara dediyi kimi, o qədər də çox analiz tələb eləməyən bir janrdır. Məsələn, oxuyub insan düşüncəcindən keçirməlidir. Düşüncə ədəbiyyatı deyil. Var hadisə ədəbiyyatı, var düşüncə ədəbiyyatı. Hadisə ədəbiyyatında sadəcə tamaşaçı kimi olursunuz orada. Gözünüzü qabağına təsəvvür edirsiniz. Falan kəs gəldi. Artıq belə deyək. Otağa bir nəfər girir, qatildən xəbəri yoxdur. Amma siz də oxuyursunuz, qatilin harada olduğunu bilirsiniz. Sizə maraqlıdır. Və oxuyanın artıq o adrenalin artır ki, bu qatil onun otağa girir. Görəsən, bu nə olacaq? Yəni, əslində bu çox... Onda belə çıxır ki, dedektiv janrına əgər biz bu qədər bugünkü gün toplum olaraq maraq göstəririksə, biz düşünmək istəmirik də, onda belə çıxır ki. Belə deyək. Ancaq boşu-boşuna kitab oxumaq. Bunun arxasında müəyyən qədər həqiqət yatır əslində. Sadəcə, bu daha asandır. Yəni, daha bir ədəbiyyatın fast foodudur dedektiv. Yəni, ayaq üstü necə yeyirik, nəyəsə, qamburger, döner zat. Yəni, budur. Amma müəyyən ədəbiyyatlar var ki, onu oturub yeməlisən. Yəni, daha çox vaxt ayırmalısan. Biz, bəlkə də buyuq belədir yəni. Daha çox dedektiv, məsəl üçün, gedirsə, Gəlin, onda biraz da bu internet məsələsinə toxunaq. Hansı ki, kitab sayı çoxdur, amma internetdən də başımızı qaldıra bilmirik, gözümüzü telefondan, kompüterdən də ayırmırıq. Kitablar da var ki, elə oradan da əldə eləmək mümkündür. Sizcə, burada qarşımızda olan kitabdan oxuyub nə isə əldə eləyə bilərik, yoxsa internetdə olan kitabları da elə kompüter qarşısında oxuyaraq əldə eləmək mümkündür? Bizə ən çox, necə deyim də, kitab oxumaqda, İnternet yaxşı kömək göstərə bilər, yoxsa elə əsr kitabın özünə müraciət eləmək lazımdır? Belə deyim, biraz çox danışdım. Yox, danışın. Əslində danışmağınız lazımdır. Hər... Əvvəl maşınlar belə ruçqası vardı pəncərəni salmaq üçün. Ruçqadan da öz ruçqası olurdu. İndi tutqacı deyək. Tutqacı deyək. Hə, də, aha. İpə zor zətən. Aha. İndi artıq knopqadır. Tutqac nostalgiyaya çevrilibdir. Artıq, yəni kimdə bir görəndə, siz belə edirsiniz. Mənim avtomobilimdə də var. Hə. İndi məsələ budur ki, artıq əsas olan hansısa bir məzmunu əldə eləməkdir. Bunu artıq kitabdan oxumaq, insan var ki, həqiqətən gözündə problem var, oxuya bilmir PDF-i. İnsan da var ki, kitab əksəriyyətdə sadəcə Belə deyək, bir növ romantika gəlir ki, ax o kitab qoxusu, ax o səhifələr. Bu, biraz o qədər də səmimi gəlmir mənə açığı. Çünki istəyən adam, yəni, sən kitabı qoxlamağa mı alıbsan, yoxsa nəsə öyrənməyə mi alıbsan? Davam edəcəyik. Bəli, biz danışırdıq əlbəttə ki, bugün
bildiyimiz mağazalarda satılan kitabları yox da, internetdə də müəyyən kitabları əldə eləmək mümkündür. Bəzi kütlə də var ki, məhz oradan istəyir ki, kitabları əldə eləsin, daha doğrusu oradan əldə eləmək asandır, elə də oxusun. Bu bizə nə verir? Məsələn, bahalı kitabları... İndi siz kitab satışı ilə, necə deyim də, məşğul olduğunuz üçün... Bəli? Təbii ki, mən normal kitabı satmağı daha çox üstün tuturam. Niyə? Bahalı, səbəb? Səbəb. Bahalı kitabları PDF formada almaq olar və yaxud da ki, online formada daha doğrusu və yaxud da ki, tapmadığımız kitabları PDF şəkildə oxumaq olar. Ancaq bu bir müddətdən sonra insanı yorur istər-istəməz. Çünki internet qarşısında, internetdən əlavə onsuz da biz günümüzün əksəri hissəsini telefonda keçirik, sosial şəbəkələrdə və s. Bu insanı yorur. Ancaq real kitabın verdiyi xoş hissi... Yəni siz Kəpəz bəy kimi romantikaya bağlamışsınız da bu məsələni. Romantikadan da əlavə, yəni o kitabın verdiyi his daha yaxşıdır. O, yəni yox, onlar o da var, o da var. Oxumaq. O da var, o da var. Reallıqdır. Amma tapılmayan kitabları PDF formada mən özüm də bəzən istifadə edirəm. Günar xanım, siz seçim qarşısında qalsaz məsələn, hansını seçərsiniz? Mən seçim qarşısında qalsam, normalda yəni oxuduğum kitab formasında olan kitablardır. Amma düşünürəm ki, audio kitablar da lazımdır. Çünki kitab oxumağa ehtiyac duyan hər kəs, yəni rahat iş vaxtı olan insanlar deyil, sadəcə tələbələr, gənclər deyil ya da kitab oxumağa yeni başlamış şəxslər deyil. Elə iş mühiti, yəni gündəlik elə rejim olan insanlar var ki, onlar o audiolara maşın sürəndə də qulaq asırlar, işin müəyyən bir saatdə başqa bir işlə məşğul olanda da qulaq asırlar ki, hansı ki o məlumatı almaq istəyirlər, amma kitab oxumağa vaxtları yoxdur. Audio kitabların da lazımlı bir tərəfi var. Amma seçim olaraq mənim şəxsi seçimim kitabın özünü oxumaqdır. O romantik tərəfləri, mən o kitaba toxunmalıyam ki, onu oxuyum və mənə çatsın. Yəni, mən bu cürəm. Amma bu zövqə görə dəyişir. Sizin söhbətləriniz əsasında mən kitab oxuyuram, amma işimə gərəkli olduğu üçün daha çox şeirlər, yəni şeir kitablarına üstünlük verirəm. Amma bugünkü gün qarşımızda Orxan bəyin gətirdiyi kitablar var. Hansı ki, oxuma ağazasındandır, hə? Kitab oxuma ağazasından. İndi, bax, çox maraqlıdır ki, siz bizim studiyamıza hansı kitabları gətirmişsiniz? Ki, niyə məhz bunları seçmişsiniz? Müxtəlif janrda kitablar gətirmişəm. Və desək ki, Orxan bəy, birini də tutaq ki, də oxucu Qəmərə hədiyə edin, gedin, Qəmər bu kitabı oxusun və niyə onu oxu deyərsiniz? Olar. Əvvəlcə bir şey qeyd edeyim. Kitabları almaq daha yaxşı olar nəyə görə? Bəyəxtən biz əvvəldən də qeyd edirik ki, ailədən götürək, uşaqlar kitabları gördükdə uşaq yaşından daha çox sevir və biz kitabları hər ay mütəmadi şəkildə alıb həm özümüz oxuyuruq, həm də evdə kitab rəfi yaratmaq daha yaxşı olar bu baxımdan. Mən o bayaqki məsələyə toxunmaq istəyərdim. Məndə belə bir şey var, mən tapılmayan kitablara pul vermək istəyərdim. Məsəl üçün, kitab var, 30 manat, 40 manat olub, məsəl üçün, qiyməti. Yəni, mən sadələri bilmirəm, biraz bəlkə də düzgün yanaşma deyil. Zatən tapılmayan kitabları belə PDF, müəyyən kitablar var ki, PDF belə tapmaq olmur onu. PDF-i belə pullandı, yəni elə kitablar çoxdur. Hansı kitablar tapılmır ki? Belə deyək, kimlərin kitabları tapılmır? Və siz niyə onlara maraq göstərirsiniz? Məsəl üçün, o vaxt... Deyəsən, Da Vinci-nin əl yazmaları idi, yoxsa Da Vinci-nin məktubları idi, belə bir şeydir. Kitabın haradasa 47 yoxsa 52 manat civarı qiyməti var idi. Və o çox təbii ki, bizdə yoxdur, bizdə tərcümə olunmuyub, türkcə idi və PDF-ini belə tapmaq olmurdu, yalnız özünü. Türkiyənin pulu haradasa 150-200 TL civarında bir pul idi. Onu, məsəl üçün, çox istədim alam, sadəcə o... İşimlə əlaqədər çıxdı fikrimlə. Ondan sonra, yəni sadəcə onu deyim, mənə baxışım elədi ki, tapılmırsa daha çox mən qızışıram ona, daha çox pul verib almağa. Çətin olanı əldə etməyə çalışan insansın. Həmçin qadağalara biraz daha çox maraq göstərir. Yox, qadağa yox, qadağa deyil. Qadağa yox, o çətinlik çəkir və ondan əl çəkmək istəmir. Bizim ölkənin elə bir kitab sferası, belə deyək, müəyyən qədər kasıbdır. Ona görə mən, yəni bu, bizdə də olsa baxa olacaq belə baxanda. Sadəcə onun, yenə deyim, say məsələsi var. Oxucu kütləsi. Nüfqələrinin az olma, oxucu. Bir də daha çox
incəsənət əsaslı kitablar ucuz olmur. Baha olur incəsənət, sırf art üstündən gedən kitablar. Amma belə yani onlar... Qiymət nəyə görə tənzimlənir Korxan bəy kitablarda? Qiymət ilkin olaraq tərcümədən... Nəşriyyat özü qoyur da, yəni onun bəli, sizə heç bir aidiyyatı yoxdur. Xeyr, bəli, nəşriyyat qiymətləri qoyur. Onun tərcümə... Və bir də çox maraqlıdır ki, görə... kitabların hər zaman arxasında qiymətlər yazılır. Bəli. Yəni özünün, yəni kitabın özünə yazılır. Bəli, nəşriyyat onun. Biri var ki, onun sonradan qoyur. Gətirib hər hansı bir... O müəyyən bir həşməşliyə məncə yol açmasın suni deyə lazım olan bir şeydir ki, suni açmamaq üçün. Qiymət oynamır, bəli. Və oxucu onu istənilən mağazadan həmən qiymətdən ala bilir. Siz niyə studiyamıza bu kitabları gətirmişsiniz? Oradan biz yayındıq. Hansı kitabları gətirmişsiniz? Yəqin ki, məsləhət bildiklərinizi mi gətirmişsiniz? Daha çox alınan, oxunanları mı gətirmişsiniz? Bəli, daha çox müraciət edən. Yəni, nəyi fikirləşib? İndi elə deyil ki, götürsün bir dənə kitabı, əlinə hansı keçdi, hı, götürsün, gəlsin. Yəqin ki, bunlarda nəsə bir diqqət var, maraq var, yəni ona əsasən gətirir. Bir baxaq görək. Polat Həşimov haqqında yazılan kitabdır. Polat Həşimov haqqında. Bəli, xatirələridir. Məmməd Əmin Rəsulzadə, Azərbaycan müstəqilliyi üçün mübarizə yolunda. Müəlliflər kimdir bəs? Məmməd Əmin Rəsulzadənin öz yazdığı kitabdır. Məmməd Əmin Rəsulzadənin öz yazdığı. Bəs generalımızın Polat Həşimovun? Bu ümumi xatirələridir, həyatı barədə toplanmış materiallardır. Müəllif kimdir bəs orada? Ümumi yığılma. Ümumi komanda. Bəli, komanda şəklində nəşriyyatının öz tərəfindən hazırlanmış bir kitabdır. Tanış, iş yoldaşları. Bugün bunlara daha çox maraq var, hə? Bəli. Aha, keçid alaq digərlərinə. Məsələn, Platonun Sokratın apologiyası, Sokratın məhkəməsindən yazdığı, öz müəlliminin məhkəməsindən yazdığı bir kitabdır. Nədən bəhs edir? Biraz tamaşaçılarımız burada, da bilsinlər. Sokratın məhkəməyə verilməsidir, məhkəmədə dialoqlarıdır və onun ölümüdür. Və tələbələrindən dialoqlarıdır. Bəs indi tələbə onu oxuyucu niyə oxusun? Nə oradan alacaq, nə əldə eləyəcək, nə qazanacaq? Sokratı oxuyan daha çox fəlsəfə sevən insanlardır. Düşüncə baxımından daha yaxşıdır. Yəni düşünməyi sevən insanlar, fəlsəfiyə maraq olan insanlar. Antik Yunan ədəbiyyatının zaten 90% hamısı fəlsəfə üzərindən qurulmuş bir şeydir. İndiki dövlətçilik ənənələrinin əsası o vaxtdan məsəl üçün qurulubdur. Platondur, Sokratdur, Aristoteldir, Xenofondur bunların. Bir də bayaq siz Orxana bir sual veririz ki, məsəl üçün mənə burdan hansı kitabı məsləhət görərsən, bununla bağlı bir şeyə toxunmaq istəyirəm ki, yəni hər kəs gəlib kitab məsləhət ala bilər. Bu bizə Maarif evində baş verir. Ətrafımıza dostlarımız da gəlib deyə bilər. Məndə kitab yəni oxuma həvəsi yaratmaq üçün. Bəli. Bu məsələdə daha çox biraz fərdi yanaşmaq lazımdır. Həmin insanın həyat tərzini, maraqlarını nəzərə almaq, hövsələsi nə qədər çata bilər, hansı ağırlıqda. Mən şahid olmuşam ki, bir dəfə gəlib heç kitab oxumamış bir insana Dostoyevski məsləhət görmüşdülər və yəni hardasa bu absurd bir şeydir biraz ki, yəni ilk oxumağa başlayır və sən ona o artıq onu açıb 3-4 səhifəsini oxuyandan sonra olan necə deyim o kitab oxumaq həvəsi də ondan sonra onu da itə bilər. Belə deyim. Bir də kitablarla bağlı biz qiymətlərlə bağlı Orxan bəy də danışdı sizdə. Biz elə Art Garden-dan bir yerdə Xeyriyyə qış yarmarkası keçmişdik. Hansı ki bunun nəticəsi niyə adında xeyriyyə var? Yəni müharibə dövründə yəni ziyan çəkmiş mülki şəxslərə gedirdi bunun sonda faydası. Gəncə, Bərdə, Gəncə və Bərdə, Tərtər bu ərazilərdə yaşayan mülki şəxsləri ilə xeyriyyədən qalan belə deyim vəsait onlara ayrılırdı. Bizim o yarmarkada düz 30-dan çox iştirakçı var idi. Hər növ satışda əşyalar var idi. Bunlar tablolar ola bilər, əl işləri ola bilər, müəyyən bujeteriyalar ola bilər paltar. Və orada paltarlar bəli var idi. İkinci əl kitablar da bizdə orada var idi. Yəni kitabla bağlı əsas demək istədiyim orada nədir ki, bizim ən çox orada satış olan və vəsait götürdüyümüz elə kitablar oldu. Hansı ki, işlənmiş ikinci əl kitabları idi. Kitaba işlənmiş ikinci əl də biraz. Yəni səndən qabaq kimsə bunu artıq oxuyubdu. Ən çox satılan bu kitablar oldu. Bizdə yəni əşyaların içində paltar, bujeteriya vəsait ən çox yəni kitablardan gəlir vəsait əldə elədik biz. Və onu da müəyyən bir şəxslər necə olur o yarmarka haqqında mən qısa bir məlumat verim. Orada gətirib hər hansı bir şəxs
öz ikinci əl əşyasını qoyur və gəlirin 30%-ni bağışlayır bizim xeyriyə. Və bir digərini də ehtiyac duymadığını. Və əlbəttə ki, ehtiyac duymasın və biz orada onu yarmarkanı yəni qurmamışdan qabaq müəyyən bir orada seçmələr gedir və faydalı, həqiqətən yararlı olan əşyalar və məsələn, paltardırsa o öncədən yuyulur, başqa bir dezinfeksiya məhsullarından istifadə olunur. Sonra orada masterklasslar keçirilir, əl işləri hazırlanır. İnsanların yəni gözü önündə layihə haqqında yəni məlumat vermək səbəbim oldu ki, bu həm Art Garden'ın, həm Gəncə Maarif Evi və Gərdanış var, sosial bir layihədir bu. Bakıda bir qrup gənc tərəfindən və Ümman Dənizin rəhbəri ilə bu yaradılıb. Çox yeni kitab sevər, özdə müəyyən indiki ərəfədə jurnallar falan da buraxılır. Bölgələrə kitab paylaşır gedir. Yəni Gərdanış layihəsinin, sosial layihəsinin əsas məqsədi odur ki, bölgələrdə olan hansı ki dağda, kənd məktəblərində elə aparırlar kiçik yaşlı uşaqlara, onlar həm təlim layihə formasında kitabı sevdirməyə aşılayırlar, kitab aşılayırlar və sonra onlara kitab bağışlayırlar. Elə bir Bakıdan, Gəncədən, biraz necə deyim, daha necə deyim, rahat gedə biləcək yerlərdən, şəhərdən kitabları toplayıb aparırlar o uşaqlar ki, hansılar ki, kitab, dəftər, kitab belə ləvazimatlarla, yəni əldə etmə imkanları çox azdır. Və biz Xeyriyyə Qış Yarmarkası dekabr ayının 2-3-ü həyata keçirilmişdi. İndi biz onun fevral ayının sonunda, yəni ikincisini nəzərdə tuturuq həyata keçirməyi, bəli, fevral ayının sonlarında. Və buradan da yəni biz çağırış eləmək istəyirik ki, həm yarmarkaya öz əşyalarınla gəlib qoşula bilərlər, həm də almaq üçün, ora bir vəsaitlə dəstək olmaq üçün gəlib, yəni iştirak eləyib bizə dəstək ola bilərlər. Sizə dəstək ola bilərlər. Bəli, təşəkkür edirəm, çox sağ olun. Fasilədən sonra davam edək. Son illərdə elə bir kitab çap olundu mu ki, bu belə deyək də hadisə yaratdı. Hər kəs o kitaba qarşı bir hücuma keçdi. Hansı ki müasir yazarlarımızın yazdıqlarından belə deyək. Oldu mu Orxan bəy? Hücum deyəndə ki, yəni hamı oxumaq istədi. Elə. Bəli. Tam oldu. Məsələn, Rövşən Abdulloğlunu, psixoloq yazısı Rövşən Abdulloğlunu misal çəkmək olar. Onun kitabları hazırda Azərbaycanda ən çox satılan kitablar sırasındadır. Artıq bestsellerdir və bir çox kitabı var və oxucular tərəfindən çox sevilir. Hətta sonuncu kitabı Amerikada mükafatlara da layiq görüldü. Reyslər üzərində uzanmış adam və ingilis dilinə tərcümə olundu. Adını çox eşitmişəm. Bəs belə indi hal-hazırda Günar xanım, sizin oxuduğunuz, yarım qoyduğunuz kitab hansıdır? Mən hal-hazırda davam elədiyim, elə Orxan bəydən almışdım o kitabı, Dostoyevskinin həyat və yaradıcılığını əks etdirən, yəni bu əsər deyil, hansısa bir məzmunu antologiya bəli əhatə eləmir. Sadəcə onun yaradıcılığından, həyatından bəhs edən kitabdır. Yəni hal-hazırda oxuduğum odur. Siz bizə fasilədən öncə bir fikir bildirdiniz ki, gəlir hansı ki bilmir də hansı kitabı alsın və məsləhət alır. Bəli. Məsləhət aldığı zaman o kitabın satışınla məşğul olan insan qarşı tərəfə hansı suallar əsasında kitabı verə bilir ki? Yəni bu kitabı. Hə, Orxan yoxdur. Bu insandan insana dəyişir. Təbii ki, bu sual cavab əsasında yəni, ortaya çıxır. Yəni kitablar bizim xasiyyətimizi, xarakterimizi bir üzə verir. Məsələn, konkret suallar olmur. Bu insandan insana dəyişir. Söhbət əsasında ortaya çıxır. Məncə onun yaşı, sənəti hardasa rol oynamalıdır. Yəni kitabı əldə oxumaqda məqsədin nədir? Bunu belə deyim, iş üçün müəyyən bir oradan məlumat almaq üçün oxuyursan mı, vaxtını mı keçirmək üçün oxuyursan, bu da pis bir şey deyil. Əsas odur ki, vaxtını kitab oxumaqla keçirdir. Yəni bəzi suallar bunları verməklə müəyyənləşdirmək olar ki, o yəni nə əldə eləmək istəyir o kitabı oxuyub. Ondan sonra artıq ona uyğun hansısa bir bu belə deyim, həmişə düzgün seçim olmaya bilər sizin verdiyiniz, tövsiyə etdiyiniz kitab. Sonradan onun başqa janrlara da marağı yarana bilər. Amma ən əsası odur ki, daha ağır, daha o insanın dərk etməyə çətinlik çəkəcəyi kitabları verməyəsiniz. Mən məsəl üçün o konkret məzmunu olan kitablardan daha çox sevirəm ki, yazıçının orada şəxsi fikirləri, yəni psixologiya belə insan xarakterinə toxunan janr olsun. Yəni mənim marağımı daha çox bu çəkirsə, başqasında tam başqa bir şey ola bilər. Hansısa ölkə haqqında məlumat almaq istəyə bilər. Orada müəyyən bir nüanslara toxuna bilər. Tarixi sevə bilər. Məsəl üçün səhv etmirəmsə Victor Hugo'nun Səfillər əsərində, yəni dünyanın ən geniş belə böyük belə kitablarından bir də çox nadir adamlar onu sonacan oxumağa necə deyim,
çatdırıb, səbri çatıb oxuya bilirlər. O kitabda yəni daha çox məncə kimin diqqətini çəkə bilər? Normalda yəni oxuyan oxuyar, amma tarixi sevən insan üçün, Fransa tarixinə marağı olan insan üçün əlbəttə ki, o kitab bir pillə daha yüksəkdə olacaq. Günar xanım, siz deyirsiniz ki, Fransa tarixi və yaxud da ki, xarici yazarlar, onların istər həyatı haqqında olsun, istər yazdıqları haqqında olsun, bizə kitablar tərcümə olunur öz dilimizdə, oxucu kütləsinə, yəni təqdim olunur. Və deyək ki, Orxan bəy də bunun satışı ilə məşğul olur. Çox maraqlıdır ki, bəs bizim məşhur, tanınmış yazarlarımızın kitabları xarici ölkələrdə, kitab evlərində satışa çıxarılır, yoxsa yox? Yəni, bu haqda bir məlumatınız var mı? Az hallarda olur. Bəli, az hallarda olur. Bəli, yəni, bizim deyil, ədəbiyyata ancaq, maraq bəli, var mı digər ölkələr? Hansı ki, biz bugün Dostoyevskidən danışırıq, ondan danışırıq, bundan danışırıq. Bəs onlar bizdən danışırlar mı? Bizim ədəbiyyatın maraq olmağı üçün bizim toplum maraqlı olmalıdır onlara. Hər ədəbiyyat öz toplumunu göstərir, sərgiləyir. Yəni bir Danimarkalı bir insan üçün nə dərəcədə maraqlı ola bilər? Bəlkə də maraqlı ola bilər, amma yəni sadəcə sual verirəm. Ümumi ki, bizim üçün Danimarka niyə maraqlıdır? Danimarka təhsildə, təhsildə müəyyən məsəl üçün struktur, sosial və yaxud bu quruluşda gəldiyi pilləyə görə, çatdığı səviyyəyə görə bizim üçün maraqlıdır. Hətta biz onunla maraqlanırıqsa çox böyük bir şeydir bizim üçün. Belə bir şeydir. Yəni, amma məncə kitab seçərkən kitab, Uğuz bəy, yəni yox, hər kəs o yöndən yanaşıb yox, seçmir. Yox, onu deyirəm. Yəni toplum, hər ədəbiyyat öz toplumunu göstərir. Yəni toplum məsələsi, hər toplumun, xalqın... Bizim də böyük tariximiz var axı, bizim, bizim də böyük keçmişimiz var. Bizim böyük tariximiz var, bəli, var. Ancaq biz tariximizi elə də güclü istifadə edə bilmirik. Məsəl üçün, indi ən çox... Məsəl üçün, Nizami baxırıq, Gəncəvi, dünyaca məşhur olan... Bununla bağlı deyim. Bunu mən bitirim sözümü. Buyur. Sözümü kəssəz, gedəcəm buradan. Deməli... Onlar bir-birinin sözünü kəsirsə, mən heç kəsə bilməyəcəm. Buyurun. Deməli, belə deyək, son vaxtlarda baxırıq da, Hollywood filmlərinə baxırıq da, Amerika filmlərinə baxırıq. Ancaq müəyyən o mistik, belə deyək, tarixləri yoxdur deyə, çox gəncdir deyə Amerika. Tarix yaratmağa çalışırlar və bunu Hollywood vasitəsilə çox gözəl eləyirlər. Hər kəs, yəni oturub araşdırmayan insan deyəcək ki, Amerikanın yəqin ki, bir 4000 il yaşı var. Halbuki böyük coğrafi kəşflərdən bəri, məsəl üçün, tanınıbdır. Ondan sonra, yəni, oranı talayıblar falan filan. Bizdə Avropadan virus aparıblar, bir dəfə hamı qırılıb, döyüşəcək heç kimlər olmayıb, birbaşa yerləşiblər, çox söhbətlər var. Bizdə isə bu qədər köklü ənənələr var, məsəl üçün o tarix var, elə. Yəni amma biz dünya ölkələrindən nəyisə öyrənirik, bizdən də yəqin ki, öyrənməli bizim, olacaq bizim, nələrsə var. Bizim potensialımız var. Mən keçən dəfə bizim uşaqlarla danışırdım, çox yox, adicə kitab Dədə Qorqudun içindən çox samballı 8-10 boy hazırlayıb, biz bunu dünyanın ən məşhur, məsəl üçün, film şirkətlərinə çox yaxşı sata bilərik. Maraq olmalıdır buna. Maraq onda yoxdur. Belə çıxır ki, əslində problem elə bizim özümüzdədir, tariximizdə bizim, deyil. Bizim, biz bu kitabları dünya ölkələrinin kitab evlərinə, yəni təklif eləmirik, hazırlayıb göstərmirik. Dədə Qorqudun orijinalı haradadır? Haradadır? Niyə bizdə deyil? Almaniyadadır. Məsələ budur. Maraq olmalıdır. Biz buna sahib çıxmalıq. Sahib çıxmırıq, sonra girəylənirik ki, niyə? Bu müəyyən yerində, çox yüksək səviyyələrdə olmalı bir şeydir. Biz sadəcə danışırıq burada. Amma çox yüksək səviyyələrdə... Yox, elə danışaq da, amma boşa danışmayaq da. Yox, çalışırıq boşa danışmayaq, amma ki, yəni, bu kimi nümunələr çoxdur. Yəni, çox qiymətli müəyyən işlərimiz var, əsərlərimiz var, amma məsəl üçün bizdə deyil. Tək ədəbiyyatda deyil, musiqidə də məsəl üçün elədir. Əzəm Mustafa Zadəni kim daha çox Azərbaycanı tanıyır, nəinki Rusiyada, xaricdə, caz məsəl üçün. Məsələ budur yəni. Ona görə də... İnkişafda olmaqda olan ölkəyi, yəqin ki, gənc ölkələr siyasındayıq. Bəlkə də ondan irəli gəlir ki, biz bugünkü gün... Yəni, bəzi şeylərdə geri qalmışıq. Zamanla. Son illərdə inkişaf başlayıb. Bəli, zamanla. Biz inkişaf üçün sadəcə biz tənqidə açıq olmalıyıq. Biz tənqid götürmürük.
kimisi haqqında, məsəl üçün tənqid, hansısa rejissor, hansısa kitab müəllifi haqqında bir tənqid olanda səhərisi gün götürüb sən yazır ki, nömrə verirəm. Sən kimsən, məni tənqid edirsən. Bu ego var bizdə. Tənqidə açıq olmaq lazımdır. Açıq olmalıdır. Yaradıcı insanın, yaradıcı insanın egosu olmalıdır. Çox yuxarı bir ego olmalıdır. O uşaq egosudur. Sən mənə niyə bunu dedin? A, desin də, bu, o ona görə deyir ki, sən deməli, oxucu üçün nəsə yazırsansa, o oxucunun filtrindən keçir. Oxucu da baxır ki, belə deyək, bu məsəl üçün bunu xoşlamadım. Ola bilər, oxucu səhv də deyə bilər, düz də deyə bilər. Yəni, bizim o vaxt ki, yazıçılarımız Axundov, Mirzə Cəlil, onlara tənqid olmayıb. İndiki yazarlardan da pis tənqid olub onlara. İndiki yazarlardan ən çox məşhur olanı kimdir? Və bu dəqiqə ən çox məşhur olan Kəramət Böyükçöldür. Mənim üçün, mən çox yerdə görürəm onu. Məşhur, bəs niyə gülürsünüz? Məşhur nədir? Yox, mən gülmədim. Mən siz yox, elə deyə yəni, Orxan bəy güldü. Orxan çox, bəy. Mən çox görürəm onu. Yəni statuslarını görürəm, dostluğumda da var. İmumi yanı belə görürəm. Məşhurdur. Oxumuşam mı? Yox, oxumamışam. Amma arada bir cümlə statusu bəs eləyir də, onda belə çıxır ki. Yox. Bəs nə? Ədəbiyyatının hansı belə deyək, baxın, indi onun səviyyədə kitabları var da, düzdür. Çoxdur, hə. Amma sadəcə özünü izləyirsiniz, yəqin ki, səhifəsini izləyirsiniz, oradan bir-iki kəlməsinə. Bəs niyə kitabına vaxt ayırmırsınız? Mənim öz, bayaq dedim axı başında, mənim öz işimlə bağlı hələ o kitabları... Bağışlayın, bayaq dediniz, yadımdan vaxt, çıxdı. Vaxt ayırmaq olmur. Məsələ nədir? Oxumamışam, bunun ədəbi dərinliyini bilmirəm. Amma dəqiq olan bir şey var ki, adam çox səmimidir. Hə. O bəsdir mənim üçün. Səmimidirsə bir insan, yəni, belə deyək, Azərbaycanda bu yaxınlarda, biraz her şeyden kənara çıxıram, ölkədə bu yaxınlarda qadına şiddət mövzusunda bir, belə deyək, flashmob keçirildi. Hər kəs, məsəl üçün, danışdı. Bütün o ölkənin müəyyən bir intellektual təbəqəsi var, gənclər var. Hamısı, məsəl üçün, dedi ki, bunu qınadı, qadına şiddəti qınadı. Üç həftədən sonra xəbərlərə çıxdılar. Yoldaşın gözü gömgöy. Yəni, hər kəs danışır, hər kəs özünü yaxşı satmağa çalışır. Mən bunu eləmirəm. Amma bu insan bir kəlmə dedi ki, mən söz vermirəm bu barədə. O şey, məsəl üçün, mənə səmimi gəldi bu yazıların. Kitabını yox, oxumamışam. Amma nəyə görə izləyirsiniz, ona görə deyirəm ki, səmimi gəldi ki, bu adam dedi ki, mən özümdən böyük danışa bilmərəm, mənim hislərim var. Bəs indi şey kimi oxuyursunuz? Amma yox, dedi axı, heç kimi oxumur, hələ ki, işinə bağlı oxuyur. Yarımçıq qalan kitablar var, çoxdur. Niyə kitabı oxuyanda axıra kim oxumaq lazımdır axı? Niyə belə yarım qoyursunuz? Ya oxu, ya da bir dəfəlik oxumada yarım qalması da düzgün deyil vaxt, axı. Gündəlik vaxt ayırma işi. Onda belə çıxır ki, siz gününüzü dəqiq bölə bilmirsiniz. Dəqiq bölə bilmirik, çünki son bir ildir bir günümüz... Bir də kitabı oxumağın bir vaxtı olmalıdır da. Son... Ya səhərm olmalıdır, gün ortam olmalıdır, axşam olmalıdır. Nə vaxt oxumaq lazımdır? Son, əslində, normal yatıb dursaq və normal iş həyatı müəyyən məsələlər qaydasında olsa, onu da bir cədvələ salmaq olar. Amma keçən ilin martından bəri pandemiya, bütün hər şey dəyişdi deyə. Niyə axı pandemiya bizə şərait yaratdı ki, evdə çox qalaq, evdə daha çox qalıb kitab oxuyaq. Yəni o oldu. Nə oldu? Bax, işə gedirik, deyirik ki, işdən vaxtımız yoxdur. Pandemiya dönəmində aylar oldu ki, çox insanlar, hətta siz belə iş həyatından uzaq qaldınız. Mən şahmat öyrəndim. Şahmat öyrəndiniz. Yaxşı, qısa fasilədən sonra davam edəcəyik. Artıq bizim sonuncu fasiləmiz idi və yekun fikirlərinizi alacağım sizdən. Bu qədər danışıqdan sonra demək olarmı ki, biz xalq olaraq kitab sevər bir xalqıq? Əlbəttə. Çünki oxumağı sevirik. Sevirik. Bəli. Günar xanım. Məncə də yəni biz kitab sevər xalqıq. Müəyyən siyasi vəziyyətdən ölkədə baş verən müəyyən bir şeylərlə əlaqədar, hansısa bir illər kitabın oxunmağı bir qədər aşağı düşə bilər. Amma bir xalqın, yəni qanında, canında sosial kitab... Sosial vəziyyət demək istədiniz də? Bəli, sosial vəziyyətdən əlaqədar siyasi yox. Sosial vəziyyətdən düşübsə, yəni bu o demək deyil ki, bu xalq kitab oxumur deyil. Bizdə o 90-cı illərdə oxunub, ondan qabaq daha çox oxunubdur, belə deyim. Və
Orxan da dediği kimi 2005-ci illərdən sonra artıq qalxırsa kitab oxumaq səviyyəsi. Bu deməkdir ki biz həmişə kitabı sevmişik və bundan sonra da sevəcəyik. Və bayaq biz kitab yəni hansı kitabların daha çox oxunmağı bununla bağlı danışırıq. Bir kitabın daha çox oxunmağı onun keyfiyyətli olması demək deyil. Kitabın daha çox tanıdılmağı, onun PR səviyyəsinin nə dərəcədə getməyi, yəni o kitabı daha çox tanıdır. Bu dəqiqə dünyada elə kitablar var ki, demək olar ki, bütün ölkələrdə tanınır, amma oxuyanda görürsən ki, o keyfiyyət, o danışıldığı qədər deyil. Yəni. Bir də ki, məsələn, bizim hətta bu nizami ili elan olunması belə nə ilə əlaqədərdir? Yəni, bəzi ölkələrdə falan nizami ilə bağlı, nizami ədəbiyyatından bağlı öz adlarına çıxmalar var, sonra necə deyim, sahiblənirlər. Çünki ortada keyfiyyət var və onun yəni il olaraq göstərilməyi artıq bunun müəyyən ölkələrdə dünya səviyyəsində tanıdılmağına gətirib çıxardılacaq. Yəni, ümid edirəm ki, bu nizamidən başlayacaq və müəyyən başqa bizim gəlib müasir ədəbiyyata qədər yəni çatacaq ki, keyfiyyətli şəkildə biz dünyaya öz ədəbiyyatımızı yəni tanıda biləcəyik. Sizcə müasir ədəbiyyatımızdan hansını dünyaca biz məşhur edə bilərik bugünkü gün? Hal-hazırda tanınan dedektiv janrı Çingiz Abdullayevin əsərləridir. O, yəni dünya səviyyəsinə, yəni çatır. Gənc yazarlardan bəs. Gənc yazarlardan mən hal-hazırda bilmirəm, bəlkə Orxan Bəyin. Mən bəyək qeyd etdim, Rövşən Abdulloğlu. Bəli, Rövşən Abdulloğlu. Hazırda yəni dünyada kim? Rövşən Abdulloğlu. Müəyyən bir ölkələrdə tanınır, zamanla yəqin dünya səviyyəsində də tanınır. Və Amerikada ingilis dilinə tərcümə olundu. Bir sual da verim sizə Orxan Bəy. Baxın, nəyin əsasında məhz bu kitabları seçirsiniz? Mağazanıza, belə deyək. Gətirmək üçün. Bəli, gətirmək üçün. Bu, insanların seçimlərindən daha çox asılı olur. Hansına tələbat çoxdur, ona görə bəli, seçirsiniz. Tələbat və yaxud da ki, öz seçiminizdə yəni, müəlliflərə olur. Bir fikir verirsinizmi? Kimin kitabıdır? Əlbəttə. Nə kitabdır? Özümüz də təbii ki, bir çox kitablarımız olur ki, onları oxucu istəmir, ancaq özümüz gətirib satış üçün qoyuruq. Bəs elmi ədəbiyyata necə? Maraq var. Maraq var, amma biraz azdır. Amma olur. Kimlər də bəs onu alanlar? Kimlər deyək? Tələbələr ola bilər və yaxud da ki, elmi sahədə işləyən insanlar. Bəs mağazanızda o şəraitdə varmı ki, gəlib elə oradaca oxusunlar? Əvvəllər bəzən var idi. Bəzən belə bir yerlər olur da, həm kitabın satışınla məşğul olurlar, həm də ki... Book Cafe. Əvvəllər var idi, sonra müəyyən səbəblərə görə bağlandı, amma yaxın vaxtlarda böyük kitab kafemiz açılmalıdır. Şəhərimizdə kitab evləri çoxdur. Yox, say olaraq, yox, demək olar çox azdır. Bir də bayaq qeyd edildi ki, məsələn, bizim evlərimizdə kitab rəfləri yoxdur. Bu, mənim fikrimcə daha çox nədən əsaslanır? Məsələn, biz şəhərə çıxırıq, mağazalarda kitab rəfi satılmır. Məsələn, mebel salonlarında və yaxud da ki, dekor olan mağazalarda kitab rəfi yoxdur. Bu da çox təsir edir mənim fikrimcə. Çünki görüntü olsa, məsələn, hər hansısa bir mağazada kiçik bir kitab rəfi olsa, istər-istəməz insanlar onu alar. Dekor kimi. Bir də ki, bax, bu qədər problemi belə deyək də, bəlkə də göz önünə gətirən bir də kitab mağazalarının az olmasıdır. Yoxsa yox? Təbii ki, mağazaların az olması nədən asıldır? Kitab mağazaları bəlkə sayı çoxalsa, insanların da, oxuyucuların da sayı çoxalar. Təlabat olmalıdır ki, mağazalar biraz açılsın. Təlabata əsasəndir. Onda belə çıxır ki, ancaq bu dəqiqə hər kəs marketlərə üst tutur. Qida, bir də ki, geyim. Başqadakı heç nə. Başqa seçimlərdə olur. Onlar bir-birlərinə baxıb açırlar deyə insanlar da müraciət eləyir də. Bəlkə mağazalarında sayı çox olanda insanlar müraciət eləyəcəklər. Marağı bəlkə mağazalar yaradacaq. Məsələn, bir neçə il əvvəl Əli Nino mağazası Gəncədə filialı açıldı. Necə? Əli Nino mağazasının Gəncə filialı açıldı. Amma bir müddətdən sonra bağlandı. Kitab evim az, onların filialı açıldı. Bəlkə onlarda səbəb başqa şey olub. Qiymət yüksək ola bilər. Qiymət məsələsi ola bilər. Kitab istənilən kitabı tapa bilməmək ola bilər. Onların məsələn xərcləri çox oldu, gəlirləri az oldu. Bu da ona təsir göstərə bilir. Çünki məsələn, mərkəz bir yerlərdə açırlar və onların xərcləri çox olur. Məsələn, üçün kitab açmaq nəinki bir restoran açmaq, bir kafe açmaq o daha asandır bir növ. Amma kitab yeri açmaq daha çox risklidir. Çünki yenə bu
onda gerek elə bir şey satıla ki, o daha çox Amma gelir. Amma belə kənardan baxanda siz deyirsiniz ki, risklidir. Məncə, əldə qalmaz. Kitabda... Seçim düzgün olmayanda Bəli. Qala bilir. Əldə qalmaz deyəndə, axırda məcbur ucuz qiymətə satılıb, onsuz da gedəcək yalnız. Sadəcə onu işlədən kəs, məsəl üçün, o da bir müəyyən fayda görməlidir. Belə deyək, yəni çox məsələlər var, kommunal xərclər var, orası, burası. Ümumi götürəndə daha çox risklidir, ən azından Gəncədə. Siz rəhbərsiz də, mağaza rəhbərisiz. Nəyə əsasən mağazaya rəhbər oldunuz, belə deyək? Özünüz kitabları sevirdiniz, bundan mirəli gəlir, yoxsa düşündünüz ki, şəhərimizdə azdır? Kitab mağazaları, mən açım mən təzə başlayanda bu qədər düşünmürdüm açığı. Çünki ilkin başlayanda icarə kitablarla başladıq. Ki, hansı ki bizim 30-40 kitabımız var idi və bunları insanlara icarəyə verirdik. Həftəlik, 15 günlük və yaxud da ki, bir aylıq. Və sonra tələbat olduqca biz o kitabları satış üçün də gətirdik və belə yavaş-yavaş. Məsələ görürsünüz, tələbatdadır. Tələbata görə mağaza şəklindən salıbsa, tələbata görə zamanla böyüyəcək, daha çox mağazaya tələbat olacaq. Biznes şəklində bu işə baxanda kitab sahəsinə oxucun tələbatını tutmaq olmur. Gəlin bir şeydən də danışaq. Məsəl üçün, sizə gəlirlər, deyirlər ki, Orxan bəy, bir kitab istəyirəm, o kitab ki, mən onu hədiyə edəcəm. Mənə elə gəlir ki, bugünkü gün gənc nəsil nümayəndələrim və yaxud da ki, məktəblilərə daha çox hədiyə biz aldığımız zaman elə kitab alsaq daha yaxşıdır. Amma təəssüflər olsun ki, kitab alırsan, alanda da baxırsan ki, yox, elə bil, bu o hədiyələrdə nəsə geridə qaldı. Əslində, o kitab ona daha çox şey verəcək. Ona digər alınan hədiyələrin vaxtı keçəcək. Birazdan istifadəyə yararsız olacaq. Amma o kitabdan aldıqları onun ömür boyu yaddaşında olacaq. Niyə bax biz bunu ön plana çəkmirik? Çünki məsələn, biz biraz bərbəzəyə yəni, öyrəşmişik. İstəyirik, gözəl bir görüntü olsun, gözəl bir hədiyə olsun və yaxud da ki, hansısa bir suvenir olsun. Məsələn, biz görüntünü daha çox sevirik. Nəinki o kitabdan aldığımız bir şey. O ləl cəvahirət söz var, o insanın mədəniyyəti olsa daha gözəl olmazmı? Biri... Təbii ki, ancaq o biraz hələ ki azlıq təşkil edir. Amma var, kitab alan, o biraz azlıq təşkil edir. Ancaq kitab hədiyə alan insanlar var. Demək ki, ətrafımızdan çox şey asılıdır. Məsələn, biz bilsək ki, o insan üçün ən dəyərli hədiyə... Yəni, gəlin müraciət edənlər varmı ki, mən hədiyə edəcəm? Bəli, olur. Bəs hədiyəli kitabları nəyə əsasən siz təqdim edirsiniz? Həmən insanın oxuduğu, çünki hədiyə alan insan... Oxuyan insan deyil də oxumur bu insan, sadəcə kitab alıb hədiyə eləmək istəyir. Məncə, satıcının elə bir şeyi, yəni... Yüngül oxunacaq kitablardan məsələt gördük. Bunu al, o tanıdır. Həbirə baxır ki, kim kimi alır. Ağır kitab olunur. Məsələn, onun yaşını öyrənirik, həxmin işini öyrənirik. Mən belə fikirləşirəm ki, heç kəs hədiyə deyirsiniz, yoxsa özünə kitab alanda məsləhət almaq? Yox, hədiyə alanda ki. Mən gəlirəm ki, Gülnar xanıma hədiyə alıram. O da kitab oxuyucusu deyil. Kitab oxuyucusu deyilsə, əgər hədiyəni alan şəxslər arasında müəyyən... Ona görə deyirəm ki, münasibətə görə seçilir çox duman kitab. Zəhni uyğunluq varsa, istər istəməz həmin adam düzgün kitabı seçəcək. Özü də seçir, öz oxuduğu kitablardan. Amma kimsə özü üçün və heç bir kitab oxumuyubsa, özü üçün gəlib hansısa kitab, məsəl üçün, evindən kitab alırsa, 95% o yanlış kitab alacaq. Hər kəs yanlış kitabla başlayır əslində həmişə. Çünki yalnız o halda düz olur ki, dost tanışıb öz oxuduğu kitab verir. Çünki bu adam insanlar bir mühitdədir. Bir də kitabı hədiyə edərkən, bəlkə də aradakı münasibətə əsasən də edə bilərlər. Məsələn, həm də... Yəni, mən bu kitabı oxu, sənə ona görə deyirəm ki, bu kitabda bizim münasibət ya öz əksini tapır və yaxud da ki, mən burada sənə nəyisə demək istəyirəm. Kitab vasitəsilə bir şeydir. Ultimatum göndərir. Bir insan bir kitaba təzə oxumağa başlayır və bu bir müddət oxuyur, məsələn 30 kitab, 40 kitab, 50 kitab və hədiyə alacağı insan da kitab oxumur və öz oxuduğu kitablardan təzə hansı kitabdan başlayıb, onun həyat tərzinə uyğun elə də seçə bilir. Sonuncu dəqiqəmizdir. Yekun olaraq fikir bildirmək istəyirsinizsə, buyurun. Kitab oxuyanlara. Çox sağ olun, dəvət etdiyiniz üçün. Başqa nə deyək? Orxan bəy. Kitab oxuyanlara nə demək istəyərsiniz qısaca olaraq? Yaxşı olar ki, oxusunlar. Oxumayanlara bəs nə deyərdiniz? Mütaliyyə çox gözəldir. Yox, oxuyanlar daha doğrusu yaxşı ki, oxuyurlar. Oxumayanlara nə deyərdiniz? Onlar da oxumağı məsələ görürük. Aha, Günar xanım.
Kitab oxumağı, yəni, belə deyim, həyat tərzinə çevirmək olar. Həyat tərzinə çevirmək lazımdır. Mən bayaq da dedim, bütün hallarda yəni oxumağı tövsiyə edirəm. Nəyi oxumağınızdan asılı olmayaraq, çalışın ki, oxuyun zamanla keyfiyyətini və özünüzü uyğunluğunu tapacaqsınız. Yəni, mən oxudurmağın tərəfindəyəm. Ona görə başlanğıc olaraq məcbur deyil ki, mütləq hər kəsin oxuduğu məşhur şeyləri oxusunlar ki, hansısa bir mühitdə rəy bildirsinlər. Hər kəs kim olmağa çalışmıyor. Bəli, hər kəs kitabda özünüzü tapmağa çalışın. Çünki əksərən kitab oxumaq müəyyən bir mühitdə rəy bildirmək üçün oxunur. Bu kitabı yəni özünüz üçün və fayda qazanmaq üçün, necə deyim, o kitab vasitəsilə nələrisə görmək, tanımaq, öyrənmək, gəzmək üçün oxuyun. Yəni, belə deyim, tanıtmaq başqa məqsədlər üçün yox. Yəni, məqsədiniz təşəkkür edəm, sırf özünüz çox sağ olsun. Kəpəz bəy, son 30 saniyə fikriniz alaq. Hə, mən başlanğıcda dediyim kimi, əgər elə bir acılıq varsa, insan yəni o bilməlidir, özündə duymalıdır ki, bunda belə bir acılıq varsa, böyük ehtimalla var. O acılıq varsa, o acılığı yəni, belə türklər demiş, gidərməlidir. Amma bizdə əksəriyyət, yəni əksəriyyət deməyim, kitabı elə alan var ki, bir xanımdır, sarı rəng sumkası var, sumkasına qəşək gedən kitab axtarır. Girir kitabxanaya, deyirəm, bu sumkaya uyğun kitab istəyir. Təəssüf var ki, bu yəni mövzuya biz ha, öncəki yəni dəqiqələrdə toxunmadıq, artıq verilişimizin də sonuna gəldik, çatdıq. Mən təşəkkürümü bildirəm. Buyurun. Çox sağ olun tamaşaçılarımızla. Sabah yenidən qismət olsun, görüşəcəyik. Sağ olun, sağlıqla yaşayın.